Sabahınız xeyir, gününüz uğurlu olsun. Əsas xəbərlərin anonslarını təqdim etdik. İndi isə təfərrüatı ilə maraqlı reportajlarla, canlı yayımlarla qarşınızda olacağıq. Yaxın 3 saat ərzində diqqətiniz Real TV-də olsun. Studiyada Vəfa Qabalayevadır. Belarus şirkətlərini Qarabağ və Şərqi Zəngəzur bölgələrinin bərpasında fəal iştirak etməyə dəvət etmişəm. Hazırda gördüyümüz və həyata keçirdiyimiz işlərin miqyası çox genişdir. Bugün həmçinin konkret tapşırıqlar verilib. Belarusun çox yaxşı şəhər salma təcrübəsi, müasir texnologiyaları, agro şəhərcikləri, tikintisi təcrübəsi var. Bu barədə Prezident İlham Əliyev belaruslu həmkarı Aleksandr Lukaşenko ilə mətbuata birgə bəyanat deyib. Dövlət başçısı bildirib ki, rəsmi Bakının birinci dərəcəli vəzifəsi keçmiş məcburi köçkünləri tikiləcək doğma evlərinə mümkün qədər tez qaytarmaqdır. Həmçinin onları müvafiq işlə təmin etmək lazımdır ki, azad olunmuş ərazilərə qayıdanlar da yüksək əmək haqqı ilə işləsinlər, çalışsınlar və Belarus prezidenti isə dedi ki, azad edilən ərazilərdə aqro şəhərciklər yaratmağa hazırdılar. Biz bugün həmçinin regionumuzda, MDB məkanında təhlükəsizliklə bağlı məsələləri müzakirə etdik. Mən Aleksandr Qriqoryeviçə Cənubi Qafqaz regionunda post-münaqişə şəraiti haqqında məlumat verdim. Təbii ki, dünya siyasətinin aktual məsələləri üzrə də fikir mübadiləsi apardıq. Dünyada vəziyyət sürətlən və bir qayda olaraq mənfi istiqamətdə dəyişir. Yeni münaqişələr, yeni qeyri-sabitlik ocaqlar yaranır. Təəssüf ki, bir qayda olaraq mövcud münaqişələr öz həllini tapmır. Cənubi Qafqazda Azərbaycanın beynəlxalq hüquqa, BMT Təhlükəsizlik Şurasının qətnamələrinə, BMT-nin nizamnaməsinə və bütün dünya ictimaiyyətinin bugün tanıdığı beynəlxalq humanitar hüquqa tam uyğun olaraq hərbi siyasi yolla həll etdiyi münaqişə istisna olmaqla. Kənd təsərrüfatında buraya cins malqara, hər şeydən əvvəl süd məhsullarına, iri buynuzlu malqara ətinə, tələbatı tam təmin etmək üçün tədarüklə bağlı böyük proqramlarımız var. Biz bu malqaranı sizə tədarük edəcəyik. Bundan başqa sizin azad etdiyiniz ərazilərdə, xüsusən aqrar torpaqlarda Belarus təcrübəsi üzrə aqro şəhərciklər və bütün infrastrukturu yaratmağa, iş yerləri açmağa, yəni komplekslər tikməyə, həmçinin fermer təsərrüfatları yaratmağa hazırıq. Prezidentin köməkçisi Hikmət Hacıyev ABŞ-ya səfər çərçivəsində dövlət katibinin siyasi məsələlər üzrə müavini John Bast, dövlət katibinin Avropa və Avrasiya məsələləri üzrə köməkçisinin birinci müavini Yuri Kim və dövlət katibinin demokratiya, əmək və insan hüquqları üzrə köməkçisi Robert Gilkerslə görüşüb. Görüşlərdə iki tərəfli münasibətlər mövcud regional və qlobal təhlükəsizlik mühiti, habelə Azərbaycanla Ermənistan arasında münasibətlərin normallaşması prosesinə əhatə edən geniş spektrli məsələlər müzakirə olunub. İrəvan Moskvaya sərhədçilərin Zvarnos Hava Limanından Ermənistan-Azərbaycan sərhədindəki 17 sərhəd keçid məntəqəsində Sisyan və Qorisdə Rusiya sülhməramlarına dəstək verən iki bazada çıxarılmasını təklif edib. Lakin onların İran-Türkiyə sərhədindən çıxarılması məsələsi hazırda gündəmdə deyil. Bunu Ermənistanın Təhlükəsizlik Şurasının katibi Armen Qriqoryan ölkəsinin ictimai televiziyasının efirində deyib. Onlar bu təklifi qəbul edərək İrəvanın sərhədçilərin Ermənistan-Türkiyə və Ermənistan-İran sərhədlərindən çıxarılmasını təklif edib etmədiyini soruşdular. Biz cavab verdik ki, orada razılaşmalar var və hazırda bunu müzakirə etmirik. Amma bununla bağlı hər hansı xahiş olmayıb deyə Qriqoryan vurğulayıb. Gürcüstanda QHT və müxalifət xarici təsiri şəffaflığı haqqında qanuna etirazları davam edir. Qərbin kütləvi dəstəyi isə rəsmi Tiflisin ciddi narazılığına səbəb olub. Gürcüstanın xarici işlər naziri İlya Darçiaşvili bildirib ki, Litva, Estoniya və İslandiyanın xarici işlər nazirlərinin müxalifət tərəfindən təşkil edilən xarici təsirin şəffaflığı haqqında qanun layihəsinə qarşı keçirilən etiraz aksiyalarında iştirakı qəbul edilməzdir.
Gürcüstanın baş naziri İrakli Kobakidze Türkiyədə səfər çərçivəsində jurnalistlər açıqlamasında bundan təəssüfləndiyini söyləyib. Ümid edirəm ki, biz gələcəkdə belə qeyri-ciddi hərəkətlərə rast gəlməyəcəyik deyə baş nazir bildirib. Gürcüstanın prezidenti Salome Zarubashvili məhz press kanalına, Association Press kanalına müsahibəsində hökumətə qarşı sərt bəyanatlar verib. Baxaq. Gürcüstanın prezidenti Salome Zurabişvili ölkə parlamentinin qəbul etdiyi xarici təhsillərin şəffaflığı haqqında qanun layihəsi və xalqın bu qərara verdiyi reaksiya ilə bağlı Associated Press kanalına müsahibə verib. Zurabişvili Gürcüstan xalqının böyük etirazlarına səbəb olan qanun layihəsinin qəbul edilməz olduğunu və ölkənin gələcəyini təhlükə altına atacağını deyib. Etirazçıların 37 gündür küçələrə çıxaraq öz etirazını nümayiş etdirdiyini deyən Gürcüstan prezidenti 120-yə yaxın təşkilatdan qanun layihəsinə veto qoyması barədə müraciət ünvanlandığını və mütləq şəkildə bunu edəcəyini deyib. O, qanunun Gürcüstanın gələcək ambisiyalarına və dəyərlərinə tamamilə zidd olduğunu qeyd edib və onu hər üç oxunuşda da qəbul edən parlamenti tənqid edib. Biz dekabr ayında Avropa İttifaqı tərəfindən namizəd statusu almışıq. Ehtimal var ki, bu ilin sonunda İttifaqa üzvlüyümüzlə bağlı danışıqlar başladılsın. Belə bir tarixi fürsət düşmüşkən, uzun illərdir arzuladığımız bir şeyin astanasında olduğumuz bir vaxtda parlament gecəsini gündüzünə qataraq Avropa Komissiyasının məsləhətlərini icra etmək əvəzinə bir baxın görün nə edir. Ötən ildə irəli sürülən, lakin xalqın kəskin etirazına səbəb olan və Avropa dəyərləri ilə uyğunluq təşkil etmədiyi əsas götürüləri rədd olunan qanun layihəsini yenidən gündəmə gətirir və onu qəbul edir. Bu, sadəcə göz görə-görə ölkəyə ziyan verməkdir. Yaxşı ki, xalq hər şeydən agahdır. Onlar hər bir şeyi başa düşür. Bu isə mənim ümidimi itirməməli olduğuma dair stimul verir. Rusiyanın hazırda Ukrayna ilə yaşanan konflikt səbəbiylə Avropa ilə münasibətlərinin korlandığını vurğulayan Zurabişvili, biz ölkəmizin maraqlarını qorumalıyıq, buna görə də biz Avropa İttifaqına qoşulmaqda qərarlıyıq, deyə bildirib. Qeyd edək ki, Gürcüstanda xarici təhsillərin şəffaflığı haqqında qanun layihəsinə qarşı etirazlar 37 gündür ki, davam edir. Dünən də gecə saatlarında parlament binası qarşısında toplaşan minlərlə etirazçı Rustaveli prospektini bağlayaraq aksiya keçirib. QHT və müxalifət qanununun əleyhinə çıxış ediblər. Səbəb maliyyə gəlirlərinin deklarasiyasından qaçmalarıdır. Son zamanlar ölkədə maydan hadisələrinin baş verəcəyinə dair söz-söhbətlər artıb. Tiflis meri Kaxa Kaladze bildirib ki, Gürcüstanda hakimiyyət ancaq seçkilər yolu ilə dəyişəcək. Bütün inqilabi ssenarilər və radikalizm iflasa məhkumdur. Mən dəfələrlə demişəm və təkrar edəcəm. Əgər kiminsə hakimiyyəti dəyişmək arzusu varsa, bunu seçki yolu ilə etmək lazımdır. Xarici qüvvələr və ya kənar müdaxilələr tərəfindən deyil, deyə Kaladze bildirib. Xatırlayırsınızsa, 28 fevral Türkiyə tarixində çox qəribə bir əlamətdar gün kimi düşmüşdü və 28 fevral tarixi postmodern çevrilişi kimi Türkiyə xalqının da xatirində qalmışdı və Türkiyədə həmin bu qeyd etdiyim postmodern çevrilişi 28 fevral proseslərində təqsirli bilinən yüksək rütbəli hərbçilərdən bəziləri əff edilib. Bu barədə Prezident Rəcəb Tayyip Ərdoğanın müvafiq qərarı ölkənin yeni qanunvericilik və digər rəsmi elanları dərc edən rəsmi qəzetində diqqətə çatdırılıb. Qərara görə 13 nəfərin buraxılması nəzərdə tutur və qeyd edək ki, ehtiyatdakı ordu generalı Çetin Doğan martın 1-də xəstəxanaya yerləşdirilmişdi.
Aprelin 22-sində xəstəxanadan çıxan 84 yaşlı Doğan həbsxanaya göndərilmişdi və Çətin Doğanın davamlı xəstəlik və yaşlanma hesabatı bir il idi ki, Prezident Ərdoğanın imzasını gözləyirdi. Xatırladaq ki, 28 fevral Nəcməddin Ərbakanın başnazir, Tansu Çillərin isə başnazirin birinci müavini və xarici işlər naziri olduğu 28 fevral 1997-ci ildə Türkiyə Milli Təhlükəsizlik Şurasının iclası nəticəsində açıqlanan qərarla İrticacılığa qarşı iddiası ilə başlayan ordu və bürokratiya mərkəzli bir çevriliş prosesi idi və proses Ərbakanın istefası və 54-cü Türkiyə Nazirlər Kabineti olan Refah Yol hökumətinin dağılması ilə nəticələndi. Rusiya, Ukrayna cəbhəsində vəziyyət gərgin olaraq qalır və Xarkovdan təqribən 45 kilometr aralıda yerləşən sərhəd, yəni Volçansk şəhərinin şimal rayonlarında döyüşlərin getdiyi barədə xəbərlər sonra Ukrayna baş qərargahından bildirildi və müdafiə qüvvələri Rusiya ordusuna cavab vermək üçün əks hücuma keçdi. Rusiya tərəfi Sumax rayonunun yaxınlığında qüvvələrini gücləndirdilər. Bu barədə Reuters-in məlumatları da var idi və Ukraynanın yaxın həftələrdə Rusiya qüvvələrinin böyük hücumuna hazırlaşdığı da deyilib. Baxaq. NATO rəhbərliyi Rusiya silahlı qüvvələrinin Xarkov istiqamətində böyük irəliləyiş əldə edəcəyini düşünmür. Bu barədə NATO-nun Avropadakı Ali Başkomandanı Christopher Cavoli açıqlama verib. Amerikalı generalın sözlərinə görə, Rusiya bu ərəfələrdə strateji əhəmiyyətə malik, hər hansı uğur əldə etmək üçün nə lazımi texnikaya, nə də kifayət qədər əsgər qüvvəsinə sahibdir. Rusiya qoşunlarının Ukraynada ciddi irəliləyiş əldə edəcəyini düşünmürəm. Birincisi, bunun üçün lazımi ordu və sursat qüvvəsinə sahib deyillər. İkincisi və mənə görə ən önəmlisi isə budur ki, onlar belə bir böyük prosesi idarə edib nəticə qazana bilmək üçün bacarıqlara sahib deyillər. Düşünürəm ki, bu müharibənin müqəddəratı Ukraynadan asılıdır. Onlar sayıqlığı əldən verməsə və dəstəklər davam etsə, hər bir şey planımıza uyğun davam edəcək. NATO Hərbi Komitəsinin sədri Admiral Rob Bauer isə Ukraynanın Rusiya ilə danışıqlar aparmağa hazır olduğunu deyib. Bauer bildirib ki, Ukraynanın hazırki əsas hədəfi Rusiyanın ələ keçirdiyi torpaqları geri qazanmaqdır. Ukrayna itirdiyi torpaqları qazanmaq üçün mübarizə aparır. Əlbəttə, bu olduqca çətin və itkili bir prosesdir. Amma unutmayaq ki, ən azı Ukrayna üçün olduğu qədər bu Rusiya üçün də çətindir, deyə Bauer qeyd edib. Xatırladaq ki, Rusiya son 10 gündə Xarkov vilayətinə hücumlara başlayıb. Xarkovun bir neçə yaşayış məntəqəsinə nəzarət Rusiyanın əlinə keçib. Ölkənin Müdafiə Nazirliyi son olaraq Xarkov vilayətində Qulbakoy və Lukyansı yaşayış məntəqələrinin tam nəzarətə götürüldüyünü açıqlayıb. Bu, Rusiya qoşunlarının son 18 ayda əldə etdiyi ən böyük qazanc kimi qiymətləndirilib. Rusiyanın irəliləyişini şərh edən Ukrayna prezidenti Volodimir Zelenski vəziyyətin olduqca çətin, lakin nəzarət altında olduğunu deyib. O, qoşunların əks hücum əməliyyatları ilə cavab verdiyini və qarşı tərəfin irəliləməsini ləngitməyə çalışdıqlarını vurğulayıb. Zelenski tərəfdaş dövlətlərə səslənərək onları vəd edilən yardımları həyata keçirməyə çağırıb. Zelenski bəzi ölkələrin Kiyev üçün yardım paketləri ayırmalarına baxmayaraq, həmin yardımların Ukraynaya gəlib çatmadığını qeyd edib. Bir müddət əvvəl Vaşinqtonun Ukraynaya ordu göndərməsi və ümumiyyətlə NATO təlimatçılarının Ukrayna silahlı qüvvələrinə təlim keçməsi ilə bağlı xəbərlər yayılmışdı və artıq bu proseslərə aydınlıq gətirilib və məlumatlara əsasən məhz Vaşinqton artıq Ukrayna silahlı qüvvələrinə təlim keçmək üçün NATO təlimatçılarının Ukraynaya göndərilməsini istisna
etmir. Lakin bu tezliklə baş verməyəcək. Bu barədə The New York Times ABŞ Silahlı Qüvvələrinin Baş Qərargah Rəisləri Komitəsinin sədri General Charles Brown'a istinadən xəbər yazıb. Əvvəl-axır biz zamanla buna gələcəyik deyə General Brüsseldə NATO Hərbi Komitəsinin iclasına gedərkən jurnalistlərə deyib. Brown'un sözlərinə görə hazırda Ukraynada bu cür fəaliyyət NATO təlimatçılarının həyatı riskinə atacaq və onları qorumaq üçün qiymətli hava hücumundan müdafiə vasitələri və ya Ukraynanın kritik infrastrukturunu istifadə etmək arasında seçim etməyə məcbur edəcəyik. Və New York Times'ın həmçinin məlumatına əsasən Ukraynanın NATO üzrə müttəfiqləri Ukrayna qüvvələrinə təlim keçmək üçün öz hərbiçilərini göndərməyə yaxındılar və hazırdılar. Qəzet vurğulayıb ki, NATO üzvü kimi Vaşinqton Alyansın təlimatçılarını istənilən hücumdan qorumağa kömək etməyə borçlu olacaq. Bu, potensial olaraq ABŞ-nin müharibəyə cəlb edə bilər. Rusiya NATO-ya hücum etmək niyyətində deyil. Bu barədə mülahizələr isə cəfəngiyatdır. Bu barədə Rusiyanın Xarici İşlər Nazirinin müavini Sergey Ryabkov TASS-an müsahibəsində deyib və Qərb qrupundakı yekəxanalarla yanaşı baş verənlərlə bağlı müzakirələrə təzə fikirlər gətirdiyini sanan bir çox modaçılar da var deyib. O, məsələn, Vaşinqtonun əmri ilə 2024-cü ilin yaz-yay mövsümünün modası Rusiya prezidenti Vladimir Putin'in Ukraynada dayanmayacağını, mütləq digər NATO ölkələrinə hücum edəcəyi ideyasına çevrilmişdi. Bu tamamilə absurddur deyə o qeyd edib və xatırladaq ki, daha əvvəl ABŞ-nin müdafiə naziri Lloyd Austin Ukraynanın məğlub olacağı təqdirdə Rusiya rəhbərliyinin dayanmayacağını və regionda daha aqressiv addımlar atacağı fikrini bildirmişdi. Yeni Kaledoniya sakinləri ərzaq çatışmazlığı ilə üzləşib. Bu barədə BFM TV-si məlumat yayıb. Telekanalın məlumatına görə Numea bölgəsindəki mağazalarda böyük növbələr düzülüb. İnsanlar bir neçə saat növbə gözləmək məcburiyyətində qalırlar. Bununla belə piştaxtalarda süt, çörək və digər ərzaq məhsulları demək olar yoxdur. Son bilgilərə əsasən bəzi supermarketlərdə məhdudiyyətlər tətbiq edilir. Bir dəfə ondan çox adamı içəri buraxmırlar. Eyni kateqoriyadan 2-dən artıq məhsulun alınmasına icazə vermirlər. Bundan əlavə spirtli içki və siqaret satışı yasaqlanıb. Xatırladaq ki, Yeni Kaledoniya etirazlara səbəb Fransanın minlərlə yeni miqrantın səs verməsinə icazə vermək üçün konstitusiyaya düzəlişlərin edilməsini təklif etmişdi. Bu addımın ardınca 270 min əhalisinin təxminən 40%-ni təşkil edən o müstəmləkə adası məhz axtarışında geriləmə kimi qiymətləndirilməsi təklif olunmuşdu. Nümayişçilər dəfələrlə Fransa hökumətinin yerli əhalinin fikirlərini nəzərə almaqdan qanunvericilikdə dəyişiklik etməsinin yol verilməzliyini vurğulayaraq, bunun 1998-ci ildə Fransa ilə Yeni Kaledoniya arasında imzalanmış Numea sazişinə zidd olduğunu bildirmişdi. Kenya'da daşqınlarda ölənlərin sayı isə 291-ə yüksəlib, 71 nəfər itkin düşüb, daha 188 nəfər yaralanıb. Bu barədə hökumət sözçüsü İsaq Mvaura məlumat verib. Onun sözlərinə görə daşqınlar 55 mindən çox ailəni evlərindən didərgin salıb. Ümumilikdə 412 min nəfər daşqınlardan zərər çəkib və Mvaura əlavə edib ki, Nairobi yaxınlığındakı Kiambu bölgəsindəki Kimende ərazisi sürüşmə nəticəsində təhlükəli zonaya ilan edilib. Hazırda bölgədə xilas etmə əməliyyatları aparılır. Hökumət 3 mindən çox insanın yaşadığı 25 rayondan 187 düşərgə yaradıb və Kenya Meteorologiya Departamentinin ölkənin mərkəzi, qərb və şimal bölgələrində güclü yağışların olacağı barədə də xəbərdarlıq edib. Bizim qısa fasiləmiz var. Birazdan studiyadayıq. Davam edirik və vaxt itirmədən keçək qəzetlərə, manşet xəbərləri olaraq baxaq qəzetlərimiz nədən danışır. İlk olaraq Yeni Azərbaycan qəzetini təqdim edəcək indi. Yeni Azərbaycan qəzeti məhz konkret nəticəyə yönələn əməkdaşlıqdan və Azərbaycanla
Belarus prezidenti Aleksandr Lukaşenkonun görüşündən və bu görüş çərçivəsində müzakirə olunan əsas istiqamətlərdən Belarus ilə Azərbaycanın etibarlı dost olmasından yazır. Bilirik ki, ötən gün Belarus prezidenti Aleksandr Lukaşenko Azərbaycana səfərə gəlib və səfər çərçivəsində prezident İlham Əliyevlə görüşüblər. Həm təkbətək görüş, həm də mətbuata birgə bəyanatlarla çıxış ediblər. Yeri gəlmişkən elə bu haqda birazdan studiyada müzakirəmiz də olacaq. Eyni zamanda da məhz Azərbaycanla Belarus arasındakı tarixi əlaqələrdən, diplomatik əlaqələrdən və bu əlaqələrin günü gündən inkişaf etməsindən. Ümumiyyətlə, Belarusun hər zaman baxmayaraq ki, KTMT-nin üzvüdür, baxmayaraq ki, o təşkilatın üzvüdür və həmin təşkilat eyni zamanda Ermənistan da üzvüdür. Amma bu bütün nüansları nəzərə alsaq belə, Belarus hər zaman Azərbaycanın ədalətli mövqeyini dəstəkləyib, prinsipial olaraq Azərbaycanın yanında olub. Və bununla bağlı da elə Yeni Azərbaycan qəzetində məqalə dərc olunub. 15 may razılaşması sülhə gedən yolda daha belə deyə bir addım və yol daha da qısaldı. Bu haqda yazır Yeni Azərbaycan qəzeti. Eyni zamanda yaxın günlərdə əf sərəncamı gözlənilir və bu sərəncamla bağlı da bir məqalə dərc olunub. Fransanın Yeni Kaledoniyada planları etirazlar doğurur və çünki Yeni Kaledoniyanın anlaşma var idi ki, Fransa ilə arasında və hazırda həmin anlaşmanı Fransa pozur. Məhz bu səbəbdən Yeni Kaledoniyada yenidən etiraz aksiyaları başlayıb və bu etiraz aksiyaları çərçivəsində günbəgün də o insanların həmin aksiyaları, aksiyalara qatılan insanların sayı da artır. Yeri gəlmişkən Yeni Kaledoniya həmin o ərazidir ki, etirazlar zamanı öz bayraqları ilə yanaşı, eyni zamanda Azərbaycanın da bayraqlarını dalğalandırırlar etirazlarda. Məhz ona görə ki, Azərbaycan hər zaman ada ölkələrinin 21-ci əsrdə müstəmləkə kimi yaşayan, əsarətdə olan həm ölkələrin, həm də o balaca ada ölkələrinin yanında olur və ümumiyyətlə dünyanı bir növ çağırış edir ki, bax, bu proseslərə, bu neokolonial siyasətə göz yummasın dünya. Bəli, digər qəzetimizi təqdim edək. Bakı Xəbər qəzeti Azərbaycan və Ermənistan protokol imzaladılar, kilsə məğlub oldu. Və ümumiyyətlə, biz bilirik ki, bir neçə müddətdir ki, Ermənistanda kilsənin mübarizəyə qoşulmasına şahidlik edirik. Çünki kilsə niyəsə siyasi proseslərə müdaxilə etməyə çalışır və Tavuşdan, yəni Azərbaycanın tarixi ərazilərindən başlayan yürüyüş düz İrəvana kimi gəldi çatdı və həmin yürüyüşün önündə də kilsə rəhbəri Baqrat gedir və o mütəmadi olaraq çıxışlar edir. Hətta İrəvana çatan günü o belə bir bəyanatla çıxış etdi ki, Nikol Paşinyana, Ermənistanın baş naziri, bir saat vaxt verir ki, o istefaya geçsin. Təbii ki, cavab da gecikmədi və ona məlumat verdilər. Bir daha xatırlatdılar ki, Nikol Paşinyanı xalq seçib və o xalq istəməsə gedə bilər. Hansısa kilsə rəhbəri və yaxud da hansısa keşiş istəyirsə, bu heç cür baş verməyəcək və Nikol Paşinyan partiyasının da açıqlamalarında belə bir nüans var idi ki, təklif edirik ki, delimitasiya, demarkasiya proseslərinə mani olan şəxslər hərbiyə getsinlər, əgər belə torpaq, ordu və vətən həsrətindədirsə, getsinlər və vətəni qorusunlar demişdilər. Məhz bu nüanslara toxunulub Bakı Xəbər qəzetində və müharibədən əvvəl Qarabağ o zəfərinin ilk olaraq prezident İlham Əliyevlə Lukaşenko müzakirə etdilər, tarixə sığınaraq bir daha daha əsas nüanslara toxunuldu. Ermənistanın Avropa Sülh Fonduna qəbul olunması Cənubi Qafqaza düşmənçilikdir məqamına da toxunulub. Eyni zamanda da qeyd etdiyimiz kimi artıq Ermənistanla Azərbaycan arasında delimitasiya, demarkasiya prosesi gedir ki, mütəmadi olaraq hər iki tərəfin rəsmləri arasında komissiyalar təşkil olunur və bu komissiyalarda sülhə gedən yolda bizim əsas istiqamətlərimizi və hər iki tərəfin bəyanatlarını, istəklərini və təbii ki, hüquq çərçivəsində bax, bunları danışırlar. Nəticə etibarilə artıq sərhəddə sərhəd dirəklərinin də quraşdırılmasına, basdırılmasına şahidlik edirik ki, həm Azərbaycan tərəfindən, həm Ermənistan tərəfindən sərhəddə sərhəd dirəkləri basdırılıb, delimitasiya
Abxaziya üçün niyə 1976-cı il xəritəsi seçildi məsələsinə də aydınlıq gətirilib. Və digər qəzetimizi təqdim edək. İki sahil qəzeti isə məhz Prezident İlham Əliyevlə Belarus Prezident Aleksandr Lukaşenkanın görüşündən yazır bu qəzetdə və dövlət başçısı İlham Əliyevin Belarus Prezidenti Aleksandr Lukaşenka ilə toxunduğu vacib məqamlar bəyanata, o mətbuata bəyanata çıxış edən zaman vurguladıqları əsas istiqamətlərdən. Eyni zamanda da Fransa demokratiyası budurmu bir başlığı ilə məqalədə dərc olunub. Söhbət yenə Fransanın daxilində gedən bəzi proseslərdən gedir ki, həmin ölkə, müstəmləkə ölkələri var ki, Fransa o ölkələri işğal etdi və nəticə etibarilə o ölkələrin vətəndaşları məcburən bəzi hallarda Fransada, Parisdə ələxsus yaşamağa məcbur qaldılar. Amma necə yaşayırlar? Əsarət, səfil, kasıbçılıq içində küçələrdə yatırlar, hətta o turistik məkan olan Eyfel Qülləsinin ətrafı həmin o Afrika ölkələrindən gələn müsəlman xalqların dilənçiliklə məşğul olmasına şahidlik etdiyi görüntüləri də sosial şəbəkələrdə yayımlanır. Eyni zamanda da Paris niyə gündəmə gəlir? Çünki Olimpiya oyunları burada keçiriləcək, Parisdə keçiriləcək və nəticə etibarilə sual doğur ki, bax bu cür dırnaqarası demokratiya nümayiş etdirən ölkədə niyə Paris Olimpiya oyunları keçirilir və niyə bu çərçivədə Yeni Kaledoniyada etiraz aksiyaları da səngimir. Niyə Yeni Kaledoniyada yaşayanların səslərini eşitmək olmur? Bu siyahıya eyni zamanda Korsikanı da aid edə bilərik, amma bir qədər sonra növbəti qəzetimizi keçirdək. Bəli, növbəti qəzet Unikal qəzetidir və bu da Azərbaycan və Belarus prezidentləri arasında görüşün keçirilməsindən hər iki dövlətin rəsmiləri arasında mühüm sənədlərin imzalanmasından yazır. Eyni zamanda rəsmi Bakıdan Fransanın Daxili İşlər Nazirinə cavab gəlməsindən də yazılır ki, burada da eyni zamanda Xarici İşlər Nazirinin mətbuat xidmətinin rəhbəri Ayxan Acızadə belə deyək, açıqlamayla çıxış etdir. Və eyni zamanda da uşaq evlərində isti ocaqlara bax bu cürdə bir geniş məqalə dərc olunub. Unikal qəzetində 4 kənd məsələsi prinsipial olaraq həll edilib və bununla bağlı da Unikal qəzetində belə deyək geniş bir məqalə dərc olunub. Təbii ki, bu qəzetlərdə qeyd etdiyimiz kimi əsas manşet, əsas xəbərlər idi ki, biz sizə təqdim etdik. Amma təbii ki, məqalələrdə daha ətraflı faktlarla dolu, müsahibələrlə dolu bir geniş yazılar dərc olunub, yaxınlaşıb köşklərdən əldə edə bilərsiniz. Həmin o qəzetləri və daha ətraflı məlumatlardan ala bilərsiniz. Və keçmək istəyirəm indi bir video materiala. İqtisadiyyat Nazirliyi yanında əmlak məsələləri dövlət xidmətindən verilən məlumata görə sənədsiz evlərə əmlak amnistiyası tətbiq olunacaq. Elə bu məqsədlə də yeni elektron portal hazırlanıb. Bax, bununla bağlı bir video materialımız var. Sənədsiz evlər məsələsi yenə gündəmdədir. Baxaq. Sayı dəqiq bilinməsə də, ilkin hesablamalara görə ölkə ərazisində 500 mindən çox sənədsiz ev var. Heç də kiçik olmayan bu göstəricinin böyük hissəsi isə Bakı və Abşeron yarımadasının payına düşür. Sənədsiz evlər dedikdə ağla ilk olaraq yeni tikililər gəlsə də, təəssüf ki, uzun illərdir problemin həllini gözləyən yaşayış obyektləri də var. Elə bu məqsədlə İqtisadiyyat Nazirliyi yanında əmlak məsələləri dövlət xidməti tərəfindən yeni elektron portal hazırlanır. Portal 2024-cü ilin sonuna qədər vətəndaşların istifadəsinə veriləcək, amma bu, bütün sənədsiz evlərə şamil olunmayacaq. Yaxşı, bəs portalda qeydiyyata düşmək üçün sənədsiz evlərin sakinləri nələri bilməlidir? Və ya bu tətbiq hansı sənədsiz evlər üçün keçərli deyil? Meşə təsərrüfatı, neft torpaqları kimi qadağan olunmuş xüsusi ərazilərdə yüksək gərginlik ilə elektrik xətlərinin altında və dəmir yol xəttinin ətrafında tikilən evlər və obyektlərə əmlak amnistiyası tətbiq edilməyəcək. İndi növbəti sual yaranır. Yaxşı, bəs o qəbildən olan evlərin aqibəti necə olacaq? Mühafizə zolağında yerləşən tikililər heç bir halda sənədləşdirilməyəcək, onların sənəd məsələlərinə baxılmayacaq. Onların aqibəti ilə bağlı fikirlər müxtəlifdir. Təbii ki, ilkin fikir ondan ibarətdir ki, onların sökülməsi haqqında qərar qəbul olunsun. İkinci belə bir düşüncə ondan ibarətdir ki, əgər belə deyək də, magistral xətt
elə bir ərazidə yerləşir ki, həmin ərazidə aparılacaq söküntü işləri hökumətə çox böyük, belə deyək də, maliyyə vəsait hesabına başa gələcək, iqtisadi baxımdan səmərəlidir. Bu halda xəttin yerinin dəyişdirilməsi həmin ərazinin söküntüsündən daha məqbul variant kimi qəbul oluna bilər. İndi isə gələk qadağan olunmayan ərazilərdə tikilsə də hələ də sənədsiz qalan evlərin aqibətinə. Portal istifadəyə veriləndən sonra sıravi vətəndaşlar ilkin olaraq hansı sənədlərlə qeydiyyatdan keçməlidir? Əmlak eksperti deyir ki, portalla bağlı işlər artıq tam bitdikdən sonra yerli icra hakimiyyətləri tərəfindən sakinlərlə bununla bağlı görüşlər keçiriləcək. Həmçinin xüsusi maarifləndirici roliklər hazırlanacaq. Portalın təqdimatı olacaqdır. Yəni, bu portal da digər elektron platformalar kimi ictimai nəzarətə, müzakirələrə çıxarılacaq və ictimaiyyətə müəyyən açıqlamalar veriləcək. Onun, belə deyək də, ən azından test variantı, digər variantları hər halda əl çatan olacaq. Və nəhayət, istifadəyə verildikdən sonra müvafiq icra hakimiyyəti orqanı bununla bağlı İctimai müzakirələr təşkil edəcək, reklam rolikləri hazırlayacaq, ictimaiyyətə məlumatlar verəcək, vətəndaşlar da bundan tədricən istifadə etmək variantını öyrənəcəklər. Yeni istifadəyə veriləcək portal vətəndaşlar üçün bir çox məsələləri də sadələşdirəcək. Məsələn, sənədləşmə prosesi üçün artıq bir neçə quruma müraciət etməyə ehtiyac qalmayacaq. Əmlak məsələləri üzrə ekspert Ramil Osmanlı bu tətbiqin daşınmaz əmlak sahəsində illərdir kök salan və hələ də həllini tapmayan bir çox problemlərin çözümünə əsaslı şəkildə müsbət təsir göstərəcəyini deyir. Portalın nə qədər uğurlu olub olmamasını isə zaman göstərəcək. Artıq bir neçə normativ hüquqi aktda dəyişiklik edilmədən belə bir portal vasitəsilə qeydiyyat prosesinin həyata keçirilməsi təbii ki, vətəndaşlar üçün əlavə imkanlar yaradır. Yəni, onlar artıq torpağın təyinatının dəyişməsi üçün bir quruma müraciət etməyəcəklər, tikintinin qeydiyyata alınması üçün digər quruma müraciət etməyəcəklər. Yəni, bundan ötürü bir neçə qurumun qapısını döyməyə ehtiyac yaranmayacaq. Hələ ki, tam müəyyən olmayan məqamlar qalır. Yəqin ki, yaxın gələcəkdə onlar da aydınlaşdırılacaq. Çünki qeydiyyat üçün tələb olunan hüquqi baxımdan götürsək, tələb olunan sənədlərin siyasi daşınmaz əmlakın dövlət reyestrində, reyestr haqqında qanunda var. Burada söhbət gedir sənədi olmayan tikililərdən. Bütün bu deyilənlərin fövqündə vətəndaşlar üçün bir çox suallar hələ də açıq qalmaqdadır. Odur ki, məsələni hələlik burada saxlayırıq. Sabahki buraxılışımızda açıq qalan suallara daha ətraflı cavab tapmağa çalışacağıq. Qısa fasiləmiz var, birazdan studiyadayıq. Albaniya ilə ərzində Azərbaycanda səfirlik açacaq. Bunu Albaniyanın baş nazirinin müavini infrastruktur və energetika naziri Belinda Baluku ölkə parlamentində Albaniya Respublikası Nazirlər Şurası ilə Azərbaycan Respublikası hökuməti arasında iqtisadi əməkdaşlıq haqqında sazişin təsdiq edilməsinə dair qanun layihəsinə təqdim edərkən söyləyib. Balakununun sözlərinə görə Azərbaycan Respublikası hökuməti ilə Albaniya Respublikası Nazirlər Şurası arasında İqtisadi əməkdaşlıq haqqında saziş bu münasibətləri dərinləşdirməyə yönəlmiş növbəti addımdır və aramızdakı uzaq məsafəyə baxmayaraq biz güclü körpülər qurmaq üçün bir yol tapırıq və şübhəsiz ki, perspektivli əməkdaşlıq edirik. Azərbaycanın Albaniyada səfirliyinin açılması çoxdan gözlənilən qərardır və Bakının Tirana ilə tərəfdaşlığa dair ciddi niyyətlərinin sübutudur və bu əməkdaşlığımızı daha da genişləndirəcək və aramızda sürətli, effektiv ünsiyyət körpüsü yaradacaq deyə Baluku deyib. Başnazirin müavini vurğulayıb ki, Albaniya buna cavab verərək 2024-cü il ərzində Azərbaycanda öz səfirliyini açacaq. Və xəbər verdiyimiz kimi Şuşaya köç artıq başlayıb, rayonun Turşusu qəsəbəsində də köç planlaşdırılır. İlkin mərhələdə qəsəbəyə 202 nəfər köçürüləcək. Qəsəbə ərazisində 353 ev tikintisi nəzərdə tutulur. Oktyabr ayının sonunda 50 ailə üçün nəzərdə tutulan evin tikintisi başa çatacaq. Noyabr ayının əvvəllərində isə 50 ailə olmaqla 202 nəfərdən ibarət sakinin köçü planlaşdırılır. Ailə saylarına, tərkiblərinə uyğun olaraq otaqların bölgü məsələlərinin həllini də
müzakirə ediblər. İlkin mərhələdə kənd ərazisində 3 ədəd 2 otaqlı, 29 ədəd 3 otaqlı, 12 ədəd 4 otaqlı, 6 ədəd 5 otaqlı evin tikintisi nəzərdə tutulub. Hər vaxtınız xeyir olsun. Real TV-nin çəkiliş qrupu sizi Şuşa şəhərindən təxminən 17 kilometr məsafədə Şuşa, Laçın yolunu kənarında yerləşən Turşsu qəsəbəsindən salamlayır. Hazırda burada qatlı duman müşahidə olunur və havada cəmi 4 dərəcə isti var. Qeyd edim ki, bir neçə gün öncə Prezident İlham Əliyevin iştirakı ilə Turşsu qəsəbəsinin təməl qoyma mərasimi keçirildi və biz hazırda həmin məkandayıq. Erməni işğalından öncə Turşsu qəsəbəsi Şuşa rayonunda, Şuşa şəhərindən sonra azərbaycanlıların ən sıx yaşadıqları ikinci yaşayış məntəqəsi olub. Hazırda Turşsu qəsəbəsində 353 ailə, 1403 nəfər qeydiyyatdadır. Burada başlanılan yenidən qurma layihəsinə əsasən Turşsu qəsəbəsinin ümumi sahəsi 126 tam %46 hektar olacaq. Birinci mərhələdə 79 tam %37 hektar sahədə yenidən qurma işləri aparılacaq. Bir inzibati binanın, məktəbin və yaşayış təbii ki evlərinin tikintisi nəzərdə tutulub və qeyd edim ki, Turşsu qəsəbəsinin adı burada tanınan məşhur Turşsu bulağından götürülübdür və bu qəsəbə turizm məkanı kimi də indən belə yenidən qurma işləri aparıldıqdan sonra tanınacaq və elə buradakı bulaqları ilə yenə də məşhur olacaq. Böyük qayıdış dövlət proqramına əsasən keçmiş məcburi köçkünlərin də doğma yurduna Turşsu qəsəbəsinə qayıtması da təbii ki nəzərdə tutulub. Turşsu qəsəbəsi 1992-ci ilin mayın 15-də işğal edilib və 2023-cü ilin sentyabrın 19-20-sində Qarabağda keçirilən antiterror əməliyyatları zamanı işğalçılardan təmizlənib. Bir daha qeyd edək ki, 353 ailənin 1403 nəfərin qeydiyyatda olduğu qəsəbənin yenidən qurma layihəsinə əsasən Turşsu qəsəbəsinin ümumi sahəsi 126 tam %46 hektar olacaq. Prezident İlham Əliyevin iştirakı ilə təməl qoyma mərasimindən sonra quruculuq bərpa işlərinə artıq başlanılıb və bu prosesin sürətlə həyata keçirilməsi qəsəbənin daha müasir formada tikintisinə gətirib çıxardacaq. Mineral su mənbəyi olan Turşsu bulağı Şuşa şəhərindən 17 kilometr cənub-qərbdə, Şuşa-Laçın yolundan bir qədər aralı, Zarıslı çayının sahilində 1700 metr hündürlükdə meşədən çıxır. Bu ərazi uzun illər Şuşalıların və şəhərin qonaqlarının istirahət etdikləri sevimli məkanlardan olub. Yay aylarında ətraf rayonlardan bura insanlar gələr, yaxınlıqdakı yamaçlarda çadırlar qurar. Dincələr bulağın suyundan istifadə etməklə sağlamlıqlarını möhkəmləndirərlər. Turşsu bulağının suyu fasilələri təxminən 1 saatdan da artıq müddətdən bir axır. Bəli, əsrarəngiz təbiəti ilə seçilən böyük turizm potensialına malik Turşsu qəsəbəsi azadlığına qovuşub və yenidən qurulur. Bugün Şuşa azaddır, Qarabağımız azaddır. Tikinti, quruculuq, bərpa, abadlıq işləri yüksək sürətlə davam edir. Doğma evlərindən didərgin düşənlər el obalarına qayıdır. Bir sözlə, Qarabağda həyat yenidən canlanır. Növbəti sujetimiz milli brendimiz olan Asan xidmətlə bağlıdır. Bugünə kimi mərkəz 9 milyona yaxın vətəndaşa xidmət göstərib. Mərkəzlərin fəaliyyəti, operativlik, şəffaflıq, nəzakətlik, məsuliyyət və rahatlıq prinsipləri əsasında qurulub. Asan xidmət mərkəzləri daha ətraflı bu mərkəzin fəaliyyəti haqqında əməkdaşımız Hülya Mirzəyeva danışacaq. Heç şübhəsiz ki, Azərbaycanın dünyada tanınan ən məşhur brendi Asandır. Sözün əsl mənasında həyatımızı asanlaşdıran bu model, Prezident İlham Əliyevin həyata keçirdiyi dövlət idarəçiliyinin təkmilləşdirilməsi və müasirləşdirilməsi istiqamətində islahatların mühüm hissəsini təşkil edir. Prezidentin fərmanı ilə yaradılan və 12 ildir fəaliyyət göstərən Asan vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə dövlət agentliyinin tabeliyindədir. Asan xidmət mərkəzləri dövlət orqanları tərəfindən göstərilən xidmətlərin vahid və əlaqələndirilmiş formada həyata keçirilməsini təmin edən qurumlardan ibarətdir. Yəni, asan xidmət ayrıca qurum deyil, qurumların, vətəndaşların işlərini asanlaşdıran şəbəkədir. Milli brendimiz olan asan sərhədləri aşaraq artıq dünyaya nümunə olmaq mərhələsini yaşayır.
asan xidmət sistemi bugün dünyada artıq Azərbaycan brendi kimi tanınır və nəinki ölkə əhalisi tərəfindən yüksək qiymətləndirilir. Onu da deməliyəm ki, asan xidmət mərkəzlərində göstərilən xidmətlər əhali tərəfindən rəğbətlə qarşılanır və bəyənmə əmsalı 99.8%-dir. Mən bilmirəm, ikinci belə xidmət var ki, bu qədər insanlar tərəfindən bəyənilsin. Və eyni zamanda dünyada artıq asan modelini bir neçə ölkə tətbiq edir. Biz bu ölkələrə metodik dəstək veririk. Mərkəzlərin fəaliyyəti operativlik, şəffaflıq, nəzakətlilik, məsuliyyət və rahatlıq prinsipləri əsasında qurulub. Asan xidmət mərkəzlərinin yaradılmasında məqsəd vətəndaşların əlavə xərclərinin və vaxt itkisinin azalması, elektron xidmətlərdən daha geniş istifadə olunması, bu sahədə aparılan islahatların səmərəliliyinin artırılmasıdır. Hazırda 27 asan xidmət mərkəzi fəaliyyət göstərir. Onlardan 7-si Bakı şəhərində, 2-si Gəncədə, 2-si Sumqayıtda olmaqla digərləri Sabirabad, Bərdə, Qəbələ, Masallı, Quba, Mingəçevir, İmişli, Şəki, Şamaxı, Kürdəmir, Tovuz, Ağcabədi, Balakən, Salyan, Naxçıvan və Lənkərandadır. Asan xidmət mərkəzlərində müxtəlif dövlət orqanları həmçinin özəl şirkət və müəssisələr tərəfindən ümumilikdə 400-ə yaxın xidmət göstərilir. Bugünədək asan xidmət mərkəzlərinə 8 milyon 937 mindən çox vətəndaşın 74 milyona yaxın müraciəti daxil olub. Evin səndəşmə üçünə gələn yaxınlaşmışam asan xidmətə, sağ ol, razıyam, çox gözəl, tez bir zamanda mükəmməl razılıq verilər. İnşallah evin sənədini alacağım. Mənə məxsus torpaq sahələrinin birləşdirilib vahid çıxarış alınması üçün müraciət elədim. Qısa müddət ərzində sənədləri hazırladılar, qəbul elədilər, yeni sənəd alınması üçün kupon verdilər və yaxın 3 həftə ərzində gəlib götürməyə. Könüllülər asan xidmətin fəaliyyətə başladığı ilk gündən etibarən bu konsepsiyanın bir komponentidir. Bu prosesə 36 mindən çox könüllü gənc qoşulub. Bugünə kimi könüllülər tərəfindən 5500-dən çox təlim, 850-dən çox yerli və beynəlxalq layihə keçirilib və 3300-dən çox könüllü asan kadr portalı vasitəsilə işlə təmin olunub. Elə məhz Asan Könüllərinin təşəbbüsü ilə 2013-cü ildə yaradılmış Asan Könüllər Təşkilatı gənclərimizin şəxsi inkişafı, ideyalarının reallaşması və onların kadr kimi formalaşmaları istiqamətində müxtəlif formatlarda, müxtəlif istiqamətlərdə layihə həyata keçirir və fəaliyyəti boyunca təşkilat tərəfindən 850-dən çox yerli və beynəlxalq layihələr həyata keçirilib. Asan Könüllünün olmağı özü bir xüsusi fərqdir. Çünki biz könüllü fəaliyyətimizi dövründə vətəndaşlara xidmət edirik və xidmət dövründə ərizələrin yazılması, onları düzgün xidmətlərə yönləndirmə və uğurla biz layihələrdə və tədbirlərdə iştirak edirik. Dövlət agentliyi 20-dən çox ölkə və beynəlxalq təşkilatlarına müqavilə imzalayıb. İtaliya, Böyük Britaniya, Birləşmiş Ərəb Əmirlikləri, Türkiyə, Montenegro, Estoniya, Koreya, İndoneziya, Mərakeş, Özbəkistan, Uqanda kimi ölkələrin dövlət qurumları ilə imzalanan anlaşma memorandumlarını qeyd etmək olar. Həmçinin bir neçə ölkədən asan xidmət təcrübəsinin öz ölkələrində tətbiqi ilə əlaqədar müraciətlər daxil olub. İndi isə keçmək istəyirəm yollardakı sıxlığa və tıxaca. Bakının bir sıra yollarında hazırda Daxili İşlər Nazirliyinin Nəqliyyatın İntellektual İdarə Etmə Mərkəzinin son məlumatlarına əsasən daha dəqiq desək 13 küçə və prospektində hazırda sıxlığın olduğu bildirilir. Heydər Əliyev prospektinin əsas yol mərkəzi istiqamətində Ziya Bünyada prospektində Müzəffər Nərimanov küçəsi ilə kəsişmədən 20 yanvar metro stansiyası istiqamətinə gedən yolda Bakı-Sumqayıt şosesində, Binəqədi şosesində eyni zamanda Koroğlu Rəhimov küçəsi, Gülarə Qədirbəyova küçəsi və Akademik Həsən Əliyev küçəsi ilə gedən istiqamətdə, Neftçilər prospektində, Aznev dairəsi istiqamətində, 28 May küçəsi, Puşkin küçəsi ilə kəsişmədən Rəşid Beputov küçəsinə gedən yolda da hazırda sıxlığın olduğu bildirilir. Üzeyir Hacıbəyli küçəsi, Cavanşir körpüsü, Azadlıq prospekti ilə kəsişməyə qədər, Alı Mustafayev küçəsi, Ziya Bünyada prospekti, Rəşid Beputov küçəsi, Mərkəzi Bankın yanı, Rəşid Beputov küçəsi ilə Mərkəzi Bank istiqamətinə, Sabunçu Zabrat şosesi, Xətai prospekti, Dilarə Əliyeva küçəsi və Puşkin küçəsi ilə
kəsişmədən Rəşid Beybutov küçəsinə kəsişməyə qədər də hazırda sıxlıq var. Amma daha dəqiq məlumatları öyrənmək üçün bağlanırıq. Elə Daxili İşlər Nazirliyinin Nəqliyyatın İntellektual İdarəetmə Mərkəzinin əməkdaşımız Ləman Bayramlı bizimlə birbaşa bağlantıdadır. Ləman, sabahınız xeyir, yollarda dəyişiklik varmı? Buyurun, söz sizdədir. Salam Vəfa, sabahınız xeyir. Bəli, paytaxt yollarındakı hazırki vəziyyəti çatdırmaq üçün biz hazırda Nəqliyyat İntellektual İdarəetmə Mərkəzindəyik. Bu gündə digər günlərdən fərqlənmir. Hərəkətin intensiv olduğu əsas küçə və prospektlərdə nəqliyyatın sıxlığı müşahidə olunur. Sizin də qeyd etdiyiniz kimi bir neçə dəqiqə öncənin məlumatına əsasən 13 küçə və prospektdə sıxlıq müşahidə olunur. Bəs hazırda vəziyyət dəyişibmi? Bununla bağlı ətraflı məlumatı bizə Nəqliyyat İntellektual İdarəetmə Mərkəzinin Mətbuat katibi Ömər Xıdırov verəcək. Ömər müəllim, sabahınız xeyir. Buyurun, söz sizdədir. Salam, sabahınız xeyirli olsun. Bəli, vəziyyət dəyişib. Hazırda 16 küçə və prospektdə sıxlıq müşahidə olunur. Əsasən, hərəkətin intensiv olduğu, avtomobillərin daha çox istifadə etdiyi prospektlərdə sıxlıq müşahidə olunur. Məsələn, Ziya Bünyadov prospektində hazırda demək olar ki, bütün istiqamətlərdə həm Koroğlu metro stansiyası, həm də 20 yanvar metro stansiyası istiqamətində eləcə də Azadlıq prospekti və Ayna Sultanova parkı, Atatürk prospekti istiqamətdə avtomobillərin sıxlığı müşahidə edirik. Xüsusilə də Koroğlu metro stansiyası istiqamətdə avtomobillərin sürəti aşağıdır. Digər bir məlumat, deməli, Füzuli meydanındakı, deməli, qış parkının yaxınlığındakı yolla bağlıdır və burada da vəziyyət yaxşıdır, sıxlıq müşahidə etmirik. Ancaq Bakı-Sumqayıt şosesində beynəlxalq avtovağzalın qarşısında Xırdalan dairəsindən başlayaraq metronun 20 yanvar stansiyası istiqamətdə avtomobil sıxlığı müşahidə edirik və sürət də çox aşağıdır. Əks istiqamətdə isə sıxlıq yoxdur. Digər bir məlumat Tbilisi prospekti ilə İzmir küçəsinin kəsişməsindəki yolla bağlıdır. Burada da göründüyü kimi bütün istiqamətlərdə avtomobillər rahat şəkildə yollarına davam edirlər, sıxlıq müşahidə etmirik. Alı Mustafayev küçəsi 3-cü mikron dairəsi istiqamətdə, eləcə də Ziya Bünyadov prospekti istiqamətdə, daha doğrusu Koroğlu metro stansiyası istiqamətdə hazırda körpünün üzərində sıxlıq müşahidə edirik, ancaq əks istiqamətdə, 20 yanvar metro stansiyası istiqamətdə sıxlıq yoxdur. Neftçilər prospekti və Rəşid Behbudov küçəsinin kəsişməsində də mərkəzi küçələrdəndir və burada da hazırda sıxlıq yoxdur. Avtomobillər rahat şəkildə hərəkət edirlər. 8 noyabr prospektində Nargilə dairəsindən üzü mərkəz istiqamətdə və əks istiqamətdə burada da avtomobil sıxlığı müşahidə etmirik. Ancaq sürücülərimizin diqqətinə çatdırım ki, 8 noyabr prospektinin deməli, asan xidmətin qarşısında hazırda Adiyyəti Dövlət Qurumu tərəfindən təmir işləri aparılır və orada nisbətən sıxlıq deməli, var və qeyd edeyim ki, bu sıxlıq günün müxtəlif saatlarında yaşanır. Bu da təbiidir, çünki yollarda təmir işləri aparılan zaman bəzi hallarda sıxlığın olması gözlənildi. Digər bir və sonuncu məlumatımız sahil metrosunun yanındakı yolla bağlıdır. Burada da göründüyü kimi avtomobil sıxlığı müşahidə etmirik və avtomobillər normal sürətlə hərəkət edirlər. Təşəkkür edirəm Ömər müəllim ətraflı məlumat üçün. Qeyd edim ki, Nəqliyyatı İntellektual İdarəetmə Mərkəzinin mətbuat katibi Ömər Xıdırov bizə paytaxt yollarındakı hazırki vəziyyəti çatdırdı və elə onun da qeyd etdiyi kimi bir neçə dəqiqə öncə 13 küçə və prospektdə sıxlıq müşahidə olunurdusa, artıq vəziyyət dəyişib və bu rəqəm 16 olub və eyni zamanda onu da diqqətinizə çatdırdı ki, 8 noyabr prospektində hazırda təmir işi gedir və hərəkət iştirakçıları bunu da nəzərə ala bilər. Hələlik çatdıracaqlarımız bu qədər idi. Sözü yenidən sizə ötürürəm. Təşəkkür edirik İləman, həm sizə, həm də müsahibinizə. Birləşmiş Millətlər Təşkilatı maliyyə çətinlikləri fonunda xərcləri azaltmaq üçün qərargahda bir sıra məhdudiyyətlər tətbiq edir. Bu barədə Bloomberg agentliyi məlumat yayıb və məlumata görə xərclərə qənaət edən tədbirlər arasında operatorların və tərcüməçilərin iş vaxtından artıq işləməsinə qadağa, BMT-nin Manhattan-dakı mənzil qərargahında iş saatlarının məhdudlaşdırılması, həmçinin yeni işçilərin işə qəbulunun dondurulması daxildir. Agentlik qeyd edir ki, Birləşmiş
Birləşmiş Ştatlar da daxil olmaqla əsas donorlar tez-tez ödənişləri gecikdirdiyi üçün BMD uzun müddətdir ki, maliyyə çətinlikləri yaşayır. Çətinliklər həmçinin COVID-19 pandemiyası və ABŞ-nin keçmiş prezidenti Donald Trump administrasiyasının humanitar və inkişaf səyləri üçün maliyyəni azaltmaq qərarı ilə daha da ağırlaşıb. Belə, qısa fasiləmiz var, birazdan studiyadayıq. Və biz davam edirik. Bildiyimiz kimi, Belarus prezidenti Aleksandr Lukaşenko Azərbaycanda səfərdədir və səfər çərçivəsində o həmkarı prezident İlham Əliyevlə görüşdü və ümumiyyətlə hər iki ölkə arasında tarixi münasibətlər, xoş əlaqələr, təbii ki, diplomatik münasibətlər var və Azərbaycan hökuməti ilə Belarus hökuməti arasında malların mənşəyinin sertifikatlaşdırılması, elektron sisteminin qarşılıqlı tətbiqi haqqında protokol, baytarlıq sahəsində əməkdaşlıq haqqında 2007-ci il 2 may tarixli sazişə əlavə və dəyişikliklər edilməsinə dair protokol, Azərbaycan Respublikasının Dövlət Turizm Agentliyi və Belarus Respublikasının İdman və Turizm Nazirliyi arasında turizm sahəsində əməkdaşlığın inkişafına dair 2024-2025-ci illər üzrə tədbirlər planı, eləcə də Azərbaycan Respublikasının İqtisadiyyat Nazirliyi ilə Belarus Respublikasının İqtisadiyyat Antinsar Tənzimləmə və Ticarət Nazirliyi arasında rəqabət, siyasəti, dövlət satın almaları, istehlakçı hüquqlarının müdafiəsi və reklam fəaliyyəti sahələrində qarşılıqlı anlaşma və əməkdaşlıq haqqında memorandum, eləcə də Azərbaycan Respublikasının Kiçik və Orta Biznesin İnkişaf Agentliyi ilə Belarus Respublikasının İqtisadiyyat Nazirliyinin İnvestisiya və Özəlləşmə Milli Agentliyi Dövlət Müəssisəsi arasında anlaşma memorandumu imzalandı. Ümumiyyətlə, Azərbaycanın xarici siyasətində MDB dövlətləri ilə əməkdaşlıq əsas istiqamətlərdən birini təşkil edir və bu baxımdan Belarus ilə Azərbaycan arasında qarşılıqlı anlaşma mühiti mövcuddur. Elə bu haqda danışacağıq və müzakirə mövzumuz da budur. Studiyamızın qonağı isə Millət Vəkili Sahib Alıyevdir. Sahib Məhəm, salam, xoş gəlmişsiniz. Xoş gördük. Belarus Azərbaycanın, deyərdik ki, tarixi dostudur. Hər zaman MDB ölkələri arasında Belarusun bir özəlliyi, fərqliyi olub və nəzərə alsaq ki, bütün bu diplomatik əlaqələr, iqtisadi əlaqələr və dostluq əlaqələri fonunda və eyni zamanda nəzərə alsaq ki, Belarus KTMT-nin üzvüdür, daim Azərbaycanın ədalətli mövqeyini müdafiə edib, hər zaman prinsipial Azərbaycanın yanında dayanıb və burada KTMT-nin üzvü eyni zamanda Ermənistan da var. Və bir xatırlatma da edək, KTMT-dəki dondurulma fəaliyyətindən danışan da Ermənistanın ilk elə Belarus prezidenti Aleksandr Lukaşenko dedi ki, çıxır çıxsın, gedir geçsin, biz heç nə itirmirik. Bu qarşılıqlı münasibətlərinin belə deyək, tarixi köklərin əsas səbəbləri nələrdir? Bir səsində sizin bu suala Belarus prezidenti özü cavab verdi dünənki açıqlamalarının birində. O dedi ki, ən müxtəlif şəraitlərdə bu illər ərzində biz bir-birimizə yanaşmada xeyrxahlığı, ləyaqətli davranışı və etibarlılığı qoruyub saxlamışıq. Bu doğrudan da belə olub. Xatırlayırsınızsa, 2010-cu ildə biraz kobud səslənsə də, amma bu həqiqətdir, Belarus dalana dirənilirdi. Özdə özünün ən yaxın müttəfiqi tərəfindən, eyni bir müttəfiq dövlətdə yer aldığı başqa bir dövlət tərəfdən. Bilirsiniz ki, Rusiya ilə Belarus həm də müttəfiq dövlətlər adlandırılırlar. Belarusa Qazprom o zaman qazı dayandırdı ki, 190 milyon borç var, ödənilsin, ondan sonra qaz verə bilərik. Azərbaycan anındaca Belarusa 200 milyon dollarlıq kredit ayırdı. Əslində, bu təzyiqin arxasında nə durduğunu Azərbaycan çox gözəl bilirdi. Və burada sadəcə xeyrxahlıqdan söhbət getmirdi. Həm də əsl mövqe ortaya qoymaqdan söhbət gedirdi və Belarusun müstəqilliyinə dəstəkdən söhbət gedirdi. Və eyni zamanda 2020-ci ildə Belarusa yenə də Rusiya neftinin dayandırılması məsələsi meydana çıxanda Azərbaycan nefti artıq Belarus bazarına çıxarılmağa başladı.
Burada da yenə də eyni xarakterli addımlar atılırdı. Burada sadəcə yenə deyirəm, yardımdan söhbət getmirdi. Həm də hansısa bir dövlətin buna narazılığını nəzərə alaraq atılan riskli addımdan söhbət gedirdi. Eyni zamanda biz Belarusdan da oxşar addımlar görmüşük. Xatırlayırsınızsa, müəyyən zamanlarda çalışırdılar ki, iki dövlətin bu hərbi gücü arasında söhbət Azərbaycanla Ermənistandan gedir, balans qorunub saxlanılsın və onunla bağlı Ermənistana bilirik neçə milyard dollar silah-sursat ötürülmüşdü və hətta İskəndər M raketləri belə, raket kompleksi belə ötürülmüşdü. O zaman biz Belarusdan Polonez aldıq. Yəni, Belarus da heç də bu sadəcə bizə bu texnika, hərbi texnika satmaq deyil idi. Həm də kiminsə qəzəblərinə baxmayaraq bir jest ortaya qoymaq idi. Yəni, onu demək istəyirəm ki, bu çətin dövrlərdə biz həmişə bunu görmüşük və açığını deyək ki, Ermənistan çox istəyirdi ki, siz dediyiniz o kollektiv təhlükəsizlik müqaviləsi təşkilatını özünün işğalçı siyasətinin alətinə çevirsin. Təbii ki, burada ilk növbədə Rusiyaya ümid edirdi. Amma məsələn, Qazaxıstan kimi, Belarus kimi bizim dostlarımızın, o həmən qurumdakı dostlarımızın bunun əleyhinə çıxmalarını Rusiya nəzərə almaya bilməzdi və nəticə də ortadadır. Yəni, Ermənistan öz istəyinə çata bilmədi. Az öncə sizin dediyiniz kimi, axırda nəticə onu aparıb çıxardı ki, dedi ki, biz artıq həmən qurumda öz fəaliyyətimizi dondurmuşuq. Sayın müəllim, dünən Prezident İlham Əliyev və Belarus Prezidenti Aleksandr Lukaşenko mətbuata bəyanatlarla çıxış etdilər və orada Prezident İlham Əliyev eyni zamanda Qarabağ mövzusuna da toxundu və dedi ki, mən Belarus şirkətlərini Qarabağdakı abadlıq quruculuq işlərində iştirak etməyə dəvət etmişəm. Belarus kimi bir dövlətin, ümumiyyətlə biz bilirik ki, türk dili dövlətlər mütəmadi olaraq Azərbaycanın ədalətli mövqeyində və haqq savaşında yanında olub və biz elə liderlərinin də həmin ərazilərə, işğaldan azad olunan ərazilərə səfərlərini də görmüşük. Və bu dəfə isə Aleksandr Lukaşenko var bu məqamda. Və eyni zamanda Belarus şirkətlərinin həmin ərazilərdə iştirakı nəzərdə tutulur. Bu nəyi vəd edir? Biz sizi öncə diqqət ona yönəltmək istəyirəm ki, siz fikir verirsinizsə, Lukaşenkonun Azərbaycana bu səfəri dövlət səfəridir. Və ümumiyyətlə, hər bir dövlətin özünün protokolunda dövlət səfərləri uzaqbaşı 4-5 olur. Adətən isə 1-2 dövlət səfəri ancaq olur. Amma siz fikir verdinizsə, bu il Azərbaycanın dövlət səfərinə gələn ölkələrin prezidentləri bizim bir ailə olaraq, yəni cənab prezidentin, biz bir ailənin üzvüyük dediyi dövlətlərin başçıları idi. Yəni, söhbət Özbəkistanın, Qazaxıstanın və Qırğızıstanın prezidentlərinin bura səfərlərindən gedir. Hər üç səfər dövlət səfərləri idi. Və bu dördüncü dövlət səfəridir ki, Belarus prezidenti Azərbaycana gəlir və bununla Azərbaycanla Belarus arasında əlaqələrin hansı səviyyədə olduğu bir daha göstərilir və eyni zamanda bu səfərdə məhz işğaldan azad olunan torpaqlara gedişin nəzərdə tutulması da eyni zamanda burada Belarusun da oynadığı müəyyən rol, verdiyi dəstəklər diqqətə çatdırılır və dediyiniz məsələdə də təbii ki, quruculuq prosesində də artıq görünür ki, Belarus yer alacaq. Özə bu məsələ birinci dəfə qabardılmır. Mən sizə deyim, 2021-ci ilin aprelində də Belarus prezidentin Azərbaycana səfəri oldu və bu səfər önəmli səfər idi. Çünki 44 günlük savaş təzəcə qurtarmışdı və bu səfərlə də Belarus prezidenti göstərdi ki, Azərbaycanın öz torpaqlarını azad etməsini dəstəkləyir. O zaman da Belarus şirkətlərinin gəlməsi məsələsi danışıldı. Sonra ötən ilin dekabrında beynəlxalq tədbir çərçivəsində görüşərkən Sankt-Peterburqda, orada da bu mövzuda söhbət getdi, amma indi görünür ki, artıq praktik addımlar atılacaq. Bilirsiniz və burada bizə Belarusun təcrübəsi son dərəcə gərəkli olacaq. Çünki bizi Belarus xalqı ilə uzun illər boyu sıx yaxınlıq
birləşdirir. Biz xalq olaraq da, dövlət olaraq da bir-birimizi çox yaxşı tanıyırıq. Və biz artıq bu azad olan torpaqlarımıza yanaşmada üçüncü mərhələni yaşayırıq və bu çox, çox ağır mərhələdir. Birinci mərhələ sentimentalizm mərhələsi idi ki, şeirlər yazırdıq və bu şeirlərdə öz gücsüzlüyümüzü ortaya qoyurduq. İkincisi qəhrəmanlıq mərhələsi idi və biz öz torpaqlarımızı Allah şəhidlərimizə qəni-qəni rəhmət eləsin, onların öz canlarına keçməkdir, o qazilərimizin qəhrəmanlığı sayəsində azad etdik. Amma üçüncü mərhələ ən çətin mərhələdir. Bu, xalqın yetkinlik və özünü təsdiq mərhələsidir. Bu, yüksək əmək mədəniyyətinin gərəkdiyi bir mərhələdir və bu mərhələ artıq vaxtla məhdudlaşmır. Bu, daimi olmalıdır. Bu baxımdan Belarus xalqının o zəhmətkeşliyi və yüksək əmək mədəniyyəti. Bilirsiniz, əslində yüksək əmək mədəniyyəti qəhrəmanlıqdan məhz vətənpərvərlik baxımından heç də az əhəmiyyətli məfhum deyil, bəlkə də daha əhəmiyyətli məfhumdur. Çünki bunda xalqın kimliyi meydana çıxır. Bax, indi biz Belarus kənd təsərrüfatı məhsullarının yüksək keyfiyyətindən danışırıq. Onun arxasında məhz yüksək əmək mədəniyyəti, öz işinə sevgi, sayğı durur. Öz torpağına sevgi, sayğı durur. Bu mərhələdə, yəni sadəcə bu aqroparkların və s. və ilaxın yaradılmasından söhbət getmir. Həm də eyni zamanda o Belarus mütəxəssislərinin o əməyə olan yanaşmasını mənimsəməkdən söhbət gedir ki, mən elə gəlir ki, bu son dərəcə əhəmiyyətlidir. Sayın mən, biz kənd təsərrüfatı sahəsindən danışdıq. Həqiqətən də Belarusun bu sahədə kifayət qədər böyük təcrübəsi var ki, biz ondan Qarabağda yararlana bilərik və eyni zamanda elə Aleksandr Lukaşenkanın öz təcrübəsi də bunu kifayət qədər daha irəliyə aparmağa bir zəmin yaradacaq. Amma Belarusun həm də şəhər salma bir mədəniyyəti var ki, biz bundan da istifadə edə bilərik. İstərdim Qarabağda məsələn o şəhər salma mədəniyyətinin orada daşınması istiqamətinə də toxunasınız. Mən fikirləşirəm ki, çox ehtimal ki, bu qəsəbələrdən birinin yəqin ki, tikintisində Belarus şirkətləri yer ala biləcəkdir. Bu baxımdan siz doğru qeyd etdiniz və bilirsiniz, eyni zamanda burada oxşarlıq da var. Bir var, birdən-birə bizə elə də yaxın olmayan ölkələrin təcrübəsinin gətirilib oturdulması insanlarda da biraz başqa cür yanaşma doğru. Bir də var, sənin yaxşı tanıdığın bir ölkənin və yaxşı gördüyün bir reallığın gətirilib daşınması o torpaqlara. Mən fikirləşirəm ki, bəli, bununla bağlı olacaq və əsas önəmli məqamlardan birinə istəyirəm burada toxunam. Belarus prezidenti dedi ki, özdə tez bir zamanda başlanılacaq. Bu, kompleks gübrələrin istehsalı məsələsidir. Belarus kalium, ümumiyyətlə Belarus büdcəsinə ən çox valyuta gətirən bir şirkətdir. Azərbaycan neftindən də bilirsiniz ki, digər gübrələr alınır ki, bu Belarusda yoxdur. Bu kompleks gübrələr dünya bazarında hazırda ən çox qiymətləndirilən və dəyərləndirilən gübrələrdir və eyni zamanda Belarus prezidenti onu da dedi, bazarı da dedi, böyük bazar var. Bu söhbət Hindistandan gedir, Pakistandan gedir, İrandan gedir. Görün, necə bir böyük bazar var. Və tezliklə buna başlanılarsa, Belarusla Azərbaycan arasında ticarət dövriyyəsi də çox sürətlə artacaq və onsuz da Qafqazda demək olar ki, Belarusun bu Qafqazla bağlı ticarətinin haradasa bir 4-dən 3-ü Azərbaycanladır. Amma bu daha da artacaq. Biz indi Belarusun 15 ən çox ticarət tərəfdaşı arasındayıq, yəni ticarət etdiyi dövlətlər arasındayıq. Amma mən elə gəlib, çox tezliklə biz ilk onluqda yer alacaq və burada yeri gəlmişkən iki məsələni istəyirəm, diqqətinizə çatdıram. Birincisi, Belarus prezidenti dedi ki, biz hələ Azərbaycan torpaqları işğal altında olanda, bu məskunlaşma ilə bağlı, buradakı quruculuq işlərlə bağlı Azərbaycan prezidenti deyir ki, bizi çox ağır gərgin iş gözləyir. İndi görürsünüzmü, o siyasətçi ilə əsl dövlət xadimi arasında fərqlərdən ibarət. Torpaqlarımız işğal altındadır. Amma Azərbaycan prezidenti Cənab İlham Əliyev işğal altındakı torpaqlardakı quruculuq işlərində nələr lazım olacaq, necə olacaq o haqda düşünür. Və ikinci məsələ Cənab prezident haqqında onun dediyi söz idi ki, siz Qafqazın liderisiniz və Qafqazın taleyi sizdən asılıdır. Bu çox ağır bir yükdür, sizin böyük probleminiz var. Amma
tarix ilə gətirib ki, bu bir reallıqdır. Bu doğrudandır. Mən ona bağlı sosial şəbəkədə yazdım. Bu düşündürücü olduğu qədər də, bu doğrudandır, bir ağır yük olduğu qədər də çox dəqiq bir təsbitdir ki, və Belarus prezidenti də bunu açıq şəkildə diqqətə çatdırdı. Biz bu mövzu, düzdür, biz Azərbaycan-Belarus münasibətləri haqqında danışırıq, amma əgər regionda aktor ölkədən danışırıqsa, bu məqama da diqqət çəkmək istəyirəm. Çünki Cənubi Qafqazda kifayət qədər vəziyyət gərgindir. Qonşularımız Gürcüstan və Ermənistan hər iki ölkədə etiraz aksiyaları səngimir. Fərqli səbəblərdəndir, təbii ki. Lakin burada eyni zamanda Azərbaycanın həyata keçirdiyi işlər, digər ölkələrdəki etirazlar və Azərbaycan COP29 tədbirinə hazırlaşır. Digər tərəfdən İşğaldan azad olunan ərazilərdə abadlıq quruculuq işləri gedir, Xarı Bülbül festivalı keçirir və mütəmadi olaraq Azərbaycana gələn liderlər, dövlət səfərləri və bu dövlət səfərləri çərçivəsində reallaşan işlər. Bu proseslər fonunda Azərbaycanın o qeyd etdiyimiz o üzərinə düşən yük eyni zamanda bununla da həm də bağlaya bilərikmi? Biziz, məsələ burasındadır ki, Azərbaycan doğrudan da bütövlükdə bu Qafqaz regionu üçün təhlükəsizlik ixracatçısı rolunda çıxış edir və bu Qafqazın hər tərəfinə aiddir. Gürcüstanın enerji təhlükəsizliyində Azərbaycanın oynadığı rol danılmazdır və enerji təhlükəsizliyi isə əslində hər bir dövlətin təhlükəsizliyinin əsas komponentidir. Və Azərbaycan Gürcüstan sadəcə enerji təhlükəsizliyində rol oynamayıb. Gürcüstanın ən çətin anlarında 2008-ci ildə də Azərbaycanın verdiyi humanitar dəstək göz önündə də o zaman Gürcüstanı rəhbərliyi edən Mikhail Saakashvili açıq şəkildə bunu dilə gətirərək bildirmiş. Eyni zamanda bilirsiniz ki, Qafqazın otayında, yəni Şimali Qafqazda işsizlik çox yüksək səviyyədədir. Gərginlik çox yüksək səviyyədə dozdur. Azərbaycanın ora qoyduğu investisiyalar, Azərbaycanın o regiona etdiyi müsbət təsiri heç şübhəsiz ki, İttifaq dövləti, müttəfiq dövlətin üzvü olaraq Rusiya ilə birgə Belarus da görür. Ona görə, yəni bu Qafqazda lider məsələsi ona görə deyilirdi. Yəni elə belə deyilmirdi. Bu gəlişi gözəl söz və yaxud da ki, kompliment deyildi. Bu, reallığın dəqiq təsbiti idi. Səhv bəyim, təşəkkür edirik. Çox sağ olun. Belarusla Azərbaycan arasındakı münasibətləri obyektiv şərh etdiyiniz üçün qeyd edim ki, studiyamızın qonağı millət vəkili Sahib Alıv idi və biz onunla birlikdə Azərbaycan və Belarus arasındakı münasibətləri, bura həm tarixi, həm qardaşlıq, həm müttəfiqlik, həm diplomatik münasibətlər aid idi ki, bax bunları müzakirə etdi. Eyni zamanda Belarus prezidenti Aleksandr Lukaşenkonun ümumiyyətlə tarix boyu Azərbaycanın haqq səsində ədalətli savaşında yanımızda olduğunu və bu proseslər fonunda təbii ki, işğaldan azad olunan ərazilərdə nəzərdə tutulan planlardan da danışdıq. Davam edirik və indi isə hava ilə bağlı son məlumatları diqqətinizə çatdıracağıq və bağlanırıq. Milli Hidrometeorologiya Mərkəzinin əməkdaşımız Ləman Bayramlı bizimlə birbaşa bağlantıdadır. Ləman, bir daha salam, buyurun, söz sizdədir. Bir daha sabahınız xeyirli olsun. Bəli, hava ilə bağlı ən son məlumatları çatdırmaq üçün biz hazırda Milli Hidrometeorologiya xidmətindəyik. Məlum olduğu kimi bir neçə gündür ölkə ərazisində qeyri-sabit hava hökm sürür. Bakıda və Abşeron yarımadasında eləcə də bölgələrdə yağıntılı hava davam edir və önümüzdəki günlərdə də davam edəcəyi gözlənilir. Daha ətraflı məlumatı bizə aparıcı mütəxəssis sinoptik Leyla Mədətova verəcək. Leyla xanım, sabahınız xeyir. Ümumiyyətlə bir neçə gündür müşahidə etdiyimiz yağıntılı hava nə vaxta qədər davam edəcək? Salam, sabahınız xeyir. Bakıda və Abşeron yarımadasında bugün bəzi yerlərdə ara bir yağış yağacağı, gündüz tədricən kəsiləcəyi gözlənilir. Mayın 18-də isə hava şəraiti dəyişkən buludlu olacaq, ara bir tutulacaq. Günün birinci yarısında yarımadanın bəzi yerlərində ara bir yağış yağacağı ehtimal olunur. Ara bir güclənən şimal-qərb küləyi 18-də mülayimləşəcək, havanın temperaturu gün orta saatlarında 13-18 dərəcə isti olacaq. Bölgəyə gəldikdə Azərbaycanın rayonlarında, eləcə də Qarabağ və Şərqi Zəngəzur bölgəsində
bölgəsində yağıntılı hava şəraitinin davam edəcəyi gözlənilir. Ayrı-ayrı yerlərdə yağıntıların leysan xarakterli intensiv olacağı, şimşək çaxacağı, dolu düşəcəyi, yüksək dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Mayın 18-ə axşam əksər rayonlarda yağıntılar kəsiləcək. Arabir güclənən qərb küləyi əsəcək. Havanın maksimal temperaturu mərkəzi ara rayonlarında 17-22 dərəcə, dağlarda isə 5-10 dərəcə isti olacaq. Təşəkkür edirəm ətraflı məlumat üçün. Qeyd edim ki, sinoptik Leyla Mədətova hava ilə bağlı bizə ən son məlumatları çatdırdı və qeyd etdi ki, əsasən bölgələrdə yağıntılı hava 18-i axşamdan etibarən kəsiləcək. Bizdən hələlik bu qədər, sözü yenidən sizə ötürürəm. Təşəkkür edirik İləman, ən son məlumatları ötürdüyünüz üçün həm sizə, həm də müsahibinizə. Davam edirik. ABŞ Rusiyanın dondurulmuş aktivlərinin müsadirəsi məsələsində yeddilik qrupu tərəfdarları ilə məsləhətləşmələri davam etdirir. Bu barədə briefing zamanı Dövlət Departamentinin mətbuat xidmətinin rəsmisi rəis müavini Vedant Patel deyib, mən müddəti açıqlamayacağam, yalnız onu deyə bilərəm ki, biz təkcə Konqreslə deyil, C7 və Avropadakı digər tərəfdaşlarla da sıx məsləhətləşmələri davam etdiririk deyə Dövlət Departamentinin nümayəndəsi bildirib. Onun sözlərinə görə məsləhətləşmələr bu proseslərin həm ABŞ-ı, həm də onların hüquq sisteminə uyğun olmasında əmin olmaq üçün davam etdirilir. Və indi isə iqtisadiyyat xəbərləri ilə efirimizi davam etdiririk. New York Fond Birjası tarixində ilk dəfə Dow Jones indeksi 40 min bəndi keçib. Wall Street-in 3 əsas fond indeksindən ən qədimi ABŞ-nin möhkəm iqtisadiyyatı, aşağı inflyasiya və güclü korporativ gəlir perspektivləri ilə güclənib. Bu, həm də investorların federal ehtiyat sisteminin faiz dərəcələrini azaltmağa qərar verəcəyinə dair ümidləri ilə əlaqələndirilir. Və Mərkəzi Bankın bugünə olan rəsmi valyutalarına da keçmək istəyirəm ki, onlar da artıq açıqlanıb və hazırda bizim monitorlarımızda da təqdim olunur. Və ABŞ dollarının məzənnəsi dəyişməyərək 1 manat 70 qəpik olub, manata rubl istisna olmaqla onu deyə bilərik ki, əsas ticarət tərəfdaşlarının valyutalarına nisbətdə bahalaşıb. Avronun məzənnəsi 0,27% azalaraq 1 manat 84 qəpikdən mübadilə edilir və müəyyən olunub. Rusiya rublunun məzənnəsi də dəyişməyib. 1000 rubl 18 manat 70 qəpik təşkil edir. Lirə 52 manat 70 qəpikdən mübadilə edilir ki, bu da bizim hazırda təqdim olunub monitor torlarımızda dünya bazarında Azeri Light markalı Azərbaycan neftinin bir barelinin qiyməti 0,32% artaraq 84 dollar 21 sent təşkil edib və hərcların nəticələrinə görə məhz Brent markalı neftin iyul futurelərinin qiyməti 83 dollar 52 sent olub. Azərbaycanın bu ilki dövlət büdcəsində bir barel neftin orta qiyməti 60 dollardan hesablanır. Xatırladaq ki, Azeri Light neftinin ən aşağı qiyməti 2020-ci il aprelin 21-də, maksimal qiyməti isə 2008-ci ilin iyulunda qeydə alınmışdı. İndi isə Cənubi Qafqazda baş verən proseslərə diqqət yetirək, Ermənistan və Gürcüstan mətbuatının gündəminə nəzər salacağıq, çünki qonşularımız kifayət qədər gərgin günlər yaşayır. Ermənistan Moskvadan Rusiya sərhədçilərini Ermənistanın Türkiyə və İranla sərhədindən qoymasını tələb etmədiyini deyib. Çünki bu məsələ razılaşma yolu ilə tənzimlənir. Bunu Ermənistan Təhlükəsizlik Şurasının katibi Armen Qriqoryan ictimai televiziyaya müsahibəsində deyib. Məhz Ermənistanın ictimai televiziyasına və bundan əvvəl Rusiya prezidentinin mətbuat katibi Dmitri Peskov bildirmişdi ki, Ermənistan tərəfinin tələbi ilə Rusiya sərhədçiləri Ermənistan Türkiyə və Ermənistan İran sərhədində qalacaq. Rusiya tərəfi bizdən Türkiyə və İranla hərm sərhəd əraziləri tərk etmələrini istəyib istəmədiklərini soruşduq ki, biz onların 3 istiqamətdə məhz Zvardosava limanında Ermənistan-Azərbaycan sərhədindəki 17 sərhəd məntəqəsindən getmələrini və 2 dayaq məntəqəsini bağlamağı xahiş edirik demişdilər. Sisyan və Qoristə yerləşən dağlıq ərazilər Rus sülhməramları üçün deyib, yəni orada xidmət edəcəklər deyib Qriqoryan və
Eyni zamanda da Ermənistanın İran və Türkiyə ilə sərhədi məsələsinə gəlincə, orada Rus sərhədçilərinin yerləşdirilməsi razılaşma tənzimlənir bununla bağlı və Rusiya tərəfindən izah edilib ki, bu məsələ hazırda müzakirə olunmur. Yəni, tək çıxacaqları ərazi məhz Zvornos hava limanıdır ki, ona toxunub Armen Qriqoryan. Vətən uğrunda hərəkatı İrəvanın mərkəzində geniş miqyaslı miting keçirəcəyini açıqlayıb. Bunu cümə axşamı hərəkatın lideri Arxiyepiskop Baqrat Qalstanyan Müqəddəs Ana Kilsəsinin heyətində keçirilən o iclasda deyib. Onun sözlərinə görə hərəkatın nümayəndələri və tərəfdarlardan ibarət kiçik bir qrup yaxın vaxtlarda kənd sakinlərinə dəstək olmaq üçün Kirança gələcəklər və həmin o xəbəri də təqdim edək biz monitorlarımızda və Qalstanyan qeyd edib ki, bugün partiya və təşkilatlara xüsusilə Hayrenik partiyasının nümayəndələri ilə görüşlər keçirib və xatırladaq ki, Ermənistanda etirazlar aprelin 19-unda İrəvan və Bakının məhz o Tavuşdan limitasiyaya başlamağa razılaşdığı məlum olduqdan sonra başlamışdı ki, o gündən etibarən etirazlar Ermənistanda səngimir və məhz bu fotoda əksini tapan həmin o keşiş Baqrat Qalstanyan başçılıq etdiyi komanda yürüyüş edərək Tavuşdan İrəvana doğru gəldilər. Nəzərə alsaq ki, böyük bir kütlə toplaya bilmirlər. Yalnız məhz bu keşişin İrəvana çatanda xeyli sayda insanı küçələrdə biz gördük ki, onlar da öz növbəsində revanşist əməlləri ilə seçildilər. Bəzi saxlanılanlar da var ki, onlar da hətta həbs olunanlar da var ki, məhz Nikol Paşinyan hakimiyyətinə qarşı çıxırdılar. Ermənistandan Gürcüstana sərnişin daşımalarının həyata keçirən iri nəqliyyat şirkətlərindən biri Tavuş bölgəsində etirazlara görə İrəvan Tiflis marşrutunu müvəqqəti dəyişib. Bu barədə Sputnik Ermənistana şirkətin özü məlumat verib. Bundan əvvəl məlum olub ki, Kirans sakinləri Ermənistan və Gürcüstan ərazilərini birləşdirən dövlətlər arası yolu bağlayıblar. Onlar sərhədin delimitasiya komissiyasının qərarlarından narazı olduqlarını bildiriblər. Şirkət izah edib ki, səhərə qədər avtomobillər İrəvandan Tiflisə standart marşrut üzrə sərnişin daşıyıb, lakin Tavuş bölgəsində yaranmış vəziyyətlə əlaqədar olaraq sərnişin daşıma avtomobil yolu ilə Ermənistanın Araqons vilayətinə keçməklə həyata keçirilir ki, bu da kifayət qədər belə deyək etirazlara səbəb olub ki, bu da elə Ermənistan mediasının əsas gündəmində ümumiyyətlə bir neçə müddətdir ki, daha dəqiq desək aprelin 19-undan etibarən məhz bu proseslər fonunda Ermənistan mediası mütəmadi olaraq həmin o etirazçılarla bağlı xəbərlər dərc edir. Və Türkiyə prezidenti Rəcəb Tayyip Ərdoğan və Gürcüstanın baş naziri İrakli Kobakidze Ankarada keçirdikləri birgə mətbuat konfransında Ermənistan və Azərbaycan arasında sülh sazişi bütün regionda sülhün bərqərar olması üçün çox vacib olduğunu bəyan ediblər. Biz dəfələrlə danışmışıq və bir daha da qeyd edirik ki, Gürcüstan və Cənubi Qafqazın dinç yanaşı o yaşaması üçün formula sadiqdir və həmişə regionda sülhün və konstruktiv əməkdaşlığın təşviqi prosesinə töhfə verməyə hazırıq, deyib Kobakidze, Gürcüstanın baş naziri. Çünki bilirsiniz ki, o Türkiyədə səfərdə idi və səfər çərçivəsində də o Türkiyə prezidenti Rəcəb Tayyip Ərdoğanla görüşdü və bir sıra məsələlərə toxunuldu, eyni zamanda regionda baş verən hadisələr. Və dedi ki, biz Ermənistan və Azərbaycan arasında əldə olunmuş razılaşma əsasında dövlət sərhədlərinin delimitasiya prosesinin başlanılmasını alqışlayırıq. Bu da son nəticədə iki ölkə arasında sülh müqaviləsinin rəsmiləşdirilməsinə əsas verir. Bax, bunu Kobakidze açıqlamışdı ki, bu da elə hazırda təqdim olunur. Regionun əsas gündəmi bundan ibarətdir. Gürcüstanda hakimiyyət yalnız seçkilər yolu ilə dəyişəcək. Bütün inqilabi ssenarilər və radikalizm iflasa məhkumdur. Hakim Gürcü Arzu Demokratika Partiyasının, Gürcüstan Partiyasının həmin o baş katibi və Tiflis meri Kaxa Kaladze bildirib. Biz etirazlarda zorakılığın formalarını gördük. Onların arxasında radikal revanşı siyasətçilər dayanır. Onların gündəliyi yalnız çevriliş yolu ilə hakimiyyətə gəlməkdir. Çünki onlar əmin idilər ki, bunu seçki yolu ilə edə bilməyəcəklər. Şansları yoxdur, demişdi Kaladze. Xarici təsirin şəffaflığı haqqında qanunun qəbul edilməsi və Kaladzenin fikrincə bu tamamilə Gürcüstan qanunudur və ölkənin
ölkənin maraqlarını və suverenliyini xarici qüvvələrin təsirindən qorumalıdır. Bu cür məsikalı proseslərə fikir bildirir. Eyni zamanda digər bir xəbərə də keçək ki, o nədən ibarətdir Gürcüstanın əsas gündəmində olan. Bəli, Gürcüstanda ailə müqəddəsliyi və valideynlərə hörmət günü qeyd olunur. Bugün Gürcüstanın Katolikos Patriarxı 2. İlya tərəfindən təsis edilib bu və Tiflis meriyası ailə müqəddəsliyi gününü qeyd etmək üçün keçirilən yürüyüşlə əlaqədar paytaxtın mərkəzi küçə və meydanlarında avtomobillərin hərəkətinə məhdudiyyətlər tətbiq ediblər. Yürüyüş saat 12-də, daha doğrusu günorta 12-də Kaşveti məbədindən başlayaraq və Meyba Müqəddəs Üçlük Katedralı istiqamətində davam edəcək. Bundan sonra Rustavelli prospektinin bir hissəsini də bağlayacaq həmin o qeyd etdiyimiz yürüyüş çərçivəsində. Amma onu da qeyd etmək lazımdır ki, Gürcüstanda etirazlar səngimir, vəziyyət kifayət qədər gərgindir və onlar xarici təsiri şəffaflığı haqqında qanun layihəsinə etiraz edirlər və bu etirazların səbəbi də bəzi qüvvələrin prosesləri Rusiya yönümlü idarə etdiyini, daha doğru desək, məhz partiyanın, idarədə olan partiyanın Rusiya yönümlü hərəkətlər etməsi və ümumiyyətlə ölkəni Rusiyanın təsirində saxlamasını qeyd edirlər. Amma küçələrə axın edən qeyri-hökumət təşkilatları və kütləvi informasiya vasitələri bəyan edirlər ki, yox, biz qərbdən maliyyələşmək istəyirik, biz niyə öz gəlirlərimizi hökumətə bəyan etməliyik, niyə bunun səbəbi nədir, bugünə kimi etmirdik, indi niyə etməliyik deyə etirazlara qatırırlar. Kifayət qədər xeyli sayda insan var ki, onlar da Gürcüstanda parlament binası önündə etirazlar edirlər və eyni zamanda da gecəliyirlər, yəni səhərə qədər orada etirazlar gedir. Və bu etirazlarda eyni zamanda da Xarici İşlər Nazirləri, Qərb dairələrinin, Qərb ölkələrinin Xarici İşlər Nazirləri iştirak edirlər. Onlar məhz birlikdə qatılırlar etirazçılarla aksiyalara və qərbin təsirindən çıxmağın Gürcüstan üçün fəsadlar törədəcəyini bəyan edirlər. Və bir xəbəri diqqətinizə çatdırım. Azərbaycanın İrandakı səfirliyinin yeri dəyişdirilib. Bunu Xarici İşlər Nazirliyinin mətbuat katibi Ayxan Acizadə Azərbaycanın İrandakı səfirliyinin fəaliyyətinin bərpası istiqamətində aparılan işlər barədə yerli medianın sualını cavablandırarkən deyib və o vurğulayıb ki, məhz qeyd etdiyim kimi İrandakı Azərbaycan səfirliyi var idi ki, orada təxribat törədildi və təəssüflər olsun ki, həyatını itirən yaralananlar var idi. Və bu səbəbdən bizim oradakı səfirliyimizin fəaliyyəti dayandırılmışdı, dondurulmuşdu. İndi bərpa işləri gedir. Ötən ilin yanvar ayında Azərbaycan səfirliyinə qarşı törədilmiş terror hücumundan sonra İran tərəfi ilə danışıqlar əsas istiqamətlərdən biri səfirliyin təhlükəsinə tam təminat verilməsi olub ki, bu məsələ ön planda saxlanılıb. Son bir neçə ay ərzində iki ölkənin rəsmi şəxsləri və aidiyyatı qurumları arasında təmaslar, danışıqlar çərçivəsində gözləntiləri qarşı tərəf, məsələn Azərbaycanın gözləntiləri qarşı tərəfə çatdırılıb və səfirliyimizin daha təhlükəsiz və səfirlik üçün zəruri olan bütün tələblərə cavab verən məhz yeni məkana köçülməsi istiqamətində İran tərəfi, belə deyək, razılıq əldə olunub İran tərəfi ilə və artıq aparılmış işlərin nəticəsi olaraq yeni məkanın müəyyən edilməsi prosesi də bitib və Xarici İşlər Nazirliyinin sözçüsü vurğulayıb ki, hazırda qeyd edilən məkan və binada səfirlik üçün zəruri şəraitin yaradılması məqsədi ilə müvafiq tədbirlər də görülür və qeyd edilən işlər yekunlaşandan sonra səfirliyin yeni məkanda fəaliyyəti bərpa ediləcək ki, bununla bağlı da artıq Xarici İşlər Nazirliyindən bəyan edilib. Və eyni zamanda da bu saata, bu dəqiqələr olan ən son məlumatlar idi. Birazdan studiyada müzakirəmiz olacaq, amma qısa fasilədən sonra.
Pandemiyada ayaqda qalmağı bacaran turizm sektoru bu dəfə dünyanın müxtəlif ocaqlarında davam edən müharibələr siyasi gərginliklərlə qarşı-qarşıyadır. Yəni, dünya iqtisadiyyatının 10%-ni təşkil edən təqribən 9 trilyon dollarlıq əməliyyat həcminə malik turizm sektoru çətin günlər yaşayır. Ukrayna-Rusiya müharibəsi bölgənin turizm xəritəsinin dəyişdiyi kimi İsrail-Həmas müharibəsi də sektor təsirini göstərməmiş deyil beynəlxalq reyting agentlikləri. İsrail Həmas müharibəsindən yaxın Şərq və Şimali Afrikada turizm sənayesinin zərərlə üzləşəcəyini proqnozlaşdırırlar. Artıq ilkin nəticələr var. Ən çox zərəri Livan, Misir və Yordaniyada qeydə alıblar. Mövzu ilə bağlı elə bağlantımız var və Türkiyəli ekspert hazırda bizimlə Ankara'dan birbaşa bağlantıdadır. Profesör doktor Muharrem Tuna. Muharrem bəy, salam. Xoş gördük sizi efirimizdə. Hoş bulduk, teşekkür ediyorum. Mövzumuz turizm sahəsidir və siz də bu sahə üzrə bir təhlilçi olaraq, ekspert olaraq elə ilk sualım bundan ibarətdir ki, dünyada müharibələr gedir, lakin artıq turizm mövsümü də gəlir. İsrail-Həmas müharibəsi bir tərəfdən, Rusiya-Ukrayna müharibəsi bir tərəfdən. Bəs proses necə olacaq? Sektora ziyanlar var. Burada eyni zamanda Afrika ölkələri də baxmayaraq ki, orada da bəzi proseslər gedir, müstəmləkə siyasəti yaşayırlar. Onların da təsiri yox deyil. Yaxın gələcəkdə, ələxsus daha dəqiq desək, bu turizm mövsümündə, üzümüzə gələn turizm mövsümündə dünyada vəziyyət necə dəyişəcək, necə olacaq? Şimdi bu sorunuza biraz daha geçmişten gelerek bir cevap vermek istiyorum. Turizm sektörü yıllardır çok hızlı bir büyüme içerisinde. Şimdi özellikle son 20-25 yılı ele aldığımızda 2000 yılından sonra sadece 3 dönemde bir gerileme olduğunu görüyoruz. Bunlardan birincisi 2003 senesinde hatırlayacaksınız belki SARS krizi olmuştu. Bir virüs yayılmıştı. O virüs döneminde sadece %0.3'lük bir gerileme oldu. Sonrasında yine bir dünya genelinde global ekonomik krizde 2009 senesinde gerçekleşen orada da %4'lük bir yaklaşık 35 milyonluk bir uluslararası seyahat gerilemesi olmuştu. Ondan sonra hep dünya genelindeki uluslararası seyahatlerin sayısı hep arttı. Ta ki 2019 senesinin sonunda başlayan ve yaklaşık 2 yıl kadar 3 yıl kadar dünyayı çok derinden etkileyen Covid-19 krizinde ciddi bir gerileme yaşandı. Yani baktığımızda dünya genelindeki uluslararası seyahatlerin sadece gerilediği 3 dönem var. Ama tabii bu Covid-19 pandemisindeki gerileme hiç eşi benzeri olmayan bir gerileme. %72'lik bir gerileme oldu o dönemde. 1.1 milyar kişi daha az seyahat etti. Seyahat sayısı 1,5 milyar dolaylarındayken dünya genelinde bu sayı 400 milyon kişi civarında gerçekleşti. Şimdi bu aslında baktığımızda dediğim gibi 3 tane dönemden bahsediyoruz. Uluslararası seyahatlerin azaldı. Biraz önceki sorunuza gelecek olursak bölgesel savaşlar var dünyada. Rusya-Ukrayna savaşı devam ediyor. Diğer taraftan İsrail-Filistin savaşı devam ediyor. Onun dışında başka coğrafyalarda çeşitli gerginlikler var. Şunu söylemek lazım. Şimdi artık dünyadaki turizm sektörü öyle bir hale geldi ki, insanların alışkanlıkları öyle bir noktaya geldi ki, insanlar bir şekilde sıkıntılar da olsa, problemler olsa, sağlık problemleri olsa, savaş olsa, insanlar gene bir şekilde seyahat ediyorlar. Artık insanların seyahat etme ihtiyacı böyle yeme içme gibi, böyle barınma gibi, tehlikelerden korunma gibi çok önemli bir ihtiyaç haline dönüştü. Ondan dolayı bu meydana gelen bazı bölgesel savaşlar daha çok küresel turizmi çok fazla etkilemiyor. Ancak bölgesel etkisi biraz daha fazla gerçekleşiyor. Yani o yakın bölgelere insanlar seyahat etmekten biraz daha kaçınıyorlar. Ama onun dışında uluslararası seyahatleri çok fazla etkilemiyor. Şimdi bakın şöyle bir şey de söyleyeyim biraz önceki sorunuza cevap olarak. Yapılan bir uzmanlar arasında yapılan bir beklenti var. Şimdi her ne kadar bölgesel savaşlar olsa da insanların, uzmanların beklentileri
2024 senesinin 2023 senesinden çok daha iyi olacağı yönünde. 2019 senesinde dünya genelinde böyle bir turizm, uluslararası turizmde bir zirve meydana gelmişti. 1.5 milyar kişi seyahat etmişti. 1.7 milyar trilyon dolarlık bir işlem hacmi oluşmuştu, turizm geliri oluşmuştu. O zirveden sonra biraz önce de söylediğim gibi pandemi kaynaklı yaklaşık %72'lik bir gerileme oldu. Şimdi 2023 senesine kadar bu gerileme henüz eski haline dönemedi. %12'lik bir gerileme var hala. Yani 2019 senesiyle 2023 senesinin karşılaştırmasında %12'lik bir gerileme var hala. Ancak 2024 senesinde bu gerileme tamamen ortadan kalkmış olacak. 2024 senesi sonuna geldiğimizde 2019'da meydana gelen uluslararası seyahatler ve ortaya çıkan turizm gelirleri 2019 senesinin üzerine çıkacak 2024 yılında. Beklenti bu yönde. Muharrem Bey, eyni zamanda regionun turizm məsələsinə də toxunmaq istəyirəm. Çünki bilirsiniz ki, Cənubi Qafqaz əslində bir sıra ölkələrin turistləri tərəfindən ən çox seçilən məkanlardan idi. Və nəzərə alsaq ki, önümüzdə də turizm mövsümü gəlir. Gürcüstanda etiraz aksiyaları səngimir. Eyni zamanda Ermənistanda da etirazlar var. Və nəzərə alsaq ki, Gürcüstan ən çox səfər edilən Cənubi Qafqaz ölkəsidir. Orada kifayət qədər turist sayı hər zaman çox olub. Bu il proqnozlar nə deyir bəs? Oradakı, daxildəki vəziyyət buna təsir göstərəcəkmi? Ya, Gürcistan için söylüyorsunuz. Şimdi elbette ki yani bakın şöyle bir şey var. Turizm sektöründe temel dinamik olarak baktığında bir ülkeye giderseniz gittiğiniz ülkede elbette ki tanımadığınız, bilmediğiniz yerler olabilir, bilmediğiniz insanlar olabilir. İnsanlar kendilerini güvende hissedecekleri ülkelere, bölgelere giderler. Bu çok net bir şey. Şimdi Ukrayna'ya insanlar neden gitmiyorlar? Orada savaş devam ediyor. Ya da şu İsrail, Filistin o bölgeye neden gitmiyorlar? Savaş devam ediyor. İnsanlar kendilerini güvende hissetmek isterler. Sadece kendilerini değil, beraber seyahat ettikleri insanların güvende olmasını isterler. Dolayısıyla herhangi bir istikrarsızlık, herhangi bir kaos, herhangi bir terör, bunlar seyahat edilen ülkeleri çok yakından doğrudan ilgilendiriyor. Dolayısıyla hani meydana gelen gerginliğin, meydana gelen sorunların hacmi önemli. Ne tarafa doğru gelişeceğini şu anda çok kestiremiyorum ama sonuç olarak dediğim gibi eğer içeride yaşanan olumsuzluklar, istikrarsızlıklar dış dünya medyasına yansıdığı takdirde dış dünyadan gelen talep de doğal olarak azalacaktır. Evet, Gürcistan'da da böyle bir sorun gözleniyor ama hani olayın seyri ne tarafa doğru gidecek bunu bekleyip göreceğiz. Ama mutlaka ve mutlaka ülkede yaşanan gerginlikler o ülkeye olan turizm talebini yakından etkileniyor. Turlar iptal oluyor. Onun dışında işte insanlar seyahatlerini iptal edebiliyorlar. Bu tür bir sonuç ortaya çıkacaktır mutlaka. Müharibə Cənubi Qafqazdan danışdıq, lakin təbii ki, müharibələr fonunda, etirazlar fonunda, mitinglər fonunda bir də digər məsələ var. Sui-qəstlər, xatırlayırsınızsə, bir neçə gün bundan əvvəl baş nazirə, Slovakiyanın baş nazirinə Robert Fitsoya qarşı sui-qəst oldu və o yaralandı. Həmin əraziyə, həmin regiona və yaxud da həmin ölkəyə də bir növ turistlərin axın etməsi üçün ciddi narahatlıqlar, səbəblər var. Şimdi bu konuyla ilgili olarak yani temel mesele bu özellikle ülkeye olan talebin azalmasının önünde bir takım şeyler almak, hani kararlar almak ve bunları uygulamak. Hani diyorsunuz ki işte bir kişiye suikast yapıldı, ondan sonra bunlarla ilgili olarak işte bir takım protestolar, bir takım gerginlikler, insanların toplanmaları. Bunlar dediğim gibi bu konular hani şöyle bir etkisi oluyor bu konuların. Eğer şey büyükse, kriz büyükse ya da seyahat eden insanların riski büyükse bu normalleşme süreci daha uzun sürüyor. Ama hani bir yerde bir suikast gerçekleşti ya da işte bir yerde bir siyasi kriz oldu, bunun etkisi kısa sürüyor. Ama
Daha böyle dediğimiz gibi mesela bahsettiğiniz biraz önce İsrail-Filistin savaşının etkileri daha fazla sürecektir. Ukrayna-Rusya savaşının etkileri daha uzun sürecektir. Yani bu ülkelerin arasındaki savaş sona erse dahi turizm sektörlerinin toparlanması daha fazla. Çünkü şöyle bir şey var bakın. Bu mesele güvenlik meselesi insanların zihninde. O zihninden silinmesi, o seyretmiş oldukları, televizyonlarda seyretmiş oldukları, internet sitelerinde görmüş oldukları olumsuz olayların zihninden silinmelerine bağlı o insanların. Dolayısıyla olayın büyüklükleri çok önemli. İç karışıklıklar olduğu takdirde hani bir kişinin öldürülmesi ya da işte insanların sokağa çıkması, şiddet çok büyük değilse daha kısa zamanda bu ülkelerin toparlanması mümkün olabiliyor. Çok uzun soluklu sorun yaşanacağını ben düşünmüyorum o konuyla ilgili. Muharrem Bey, biz təbii ki münaqişə müharibə ölkələrindən danışdıq. Orada gedən proseslərə və turistlərin ora axın etməsi mövzusuna toxunduq. Bəs önümüzdəki turizm mövsümündə daha çox səfər ediləcək ölkələr hansılardır? Hansılar nəzərdə tutulub? Proqnozlar nəyi deyir? Şimdi şöyle, biz dünyayı yakından izliyoruz. Dünyada hangi ülkeler turizm sektöründe liderlik pozisyonda? Yıllardan beri Fransa en fazla ziyaret edilen ülke. Ortalama 80 milyon civarında kişi yılda Fransa'yı ziyaret ediyor. Bu onlarca yıldan beri böyle. Fransa birinciliği kimseye kaptırmamış. Bu yılda birinciliğini devam ettirecek gibi görünüyor. İkincilik de İspanya'nın, o da yıllardan beri ikinci sırada. Onun da yaklaşık Fransa'ya yakın 70 küsür milyon kişi yılda İspanya'yı ziyaret ediyor. Üçüncü sırada Amerika Birleşik Devletleri var. O da uzun yıllardan beri üçüncü sıradaki pozisyonunu koruyor. Yalnız şöyle bir şey oldu. Hani ben özellikle 2010 ve 2020-21 yılları arasındaki sıralamayı söylüyorum size. Fransa, İspanya, arkasından Amerika Birleşik Devletleri, Çin ve arkasından İtalya vardı 2020'li yıllara kadar. Sonrasında Türkiye'nin çok ciddi bir atağı oldu. Çok başarılı işlerin altına imza attı Türkiye. Özellikle pandemi sürecinden başarılı olarak çıktı. Türkiye önce İtalya'yı geçti gelen turist sayısı açısından. Sonra bu pandemi döneminde Çin'i geçti. 2023 senesinde de henüz Dünya Turizm Örgütü'nün rakamları açıklanmadı ama 2023 senesinde de Amerika Birleşik Devletleri'ni geçecek gibi görünüyor. Dolayısıyla 2024 senesi için ben sıralamanın Fransa, İspanya, arkasından Türkiye, Türkiye'den sonra da Amerika Birleşik Devletleri, Çin ve İtalya olarak sıralanacağını düşünüyorum. Bu ülkelere olan talep fazla. Buna ilaveten Orta Doğu bölgesinde özellikle Birleşik Arap Emirlikleri, Katar gibi ülkelere olan talebin de bir artış göstereceğini düşünüyorum. Uzak Doğu'da bir artış olacağını ben tahmin ediyorum. Ama dediğim gibi hızla büyüyen turizm açısından baktığımızda Türkiye ciddi fark atmış durumda gelişme açısından. Burada tabii Azerbaycan'a da değinmek lazım. Ben en son geçtiğimiz yıl Azerbaycan'ı ziyaret etmiştim. Bakü'yü ziyaret etmiştim. Ben Azerbaycan'daki değişimi de hayranlıkla izliyorum. İlk Azerbaycan'a seyahatim 2008 ya da 7 senesiydi. O yıldaki Azerbaycan'ın, özellikle Bakü için konuşuyorum, Bakü'nün o yıllardan itibaren 2023 senesine gelecek olan dönemde ki değişimini hayretle karşılıyorum. Müthiş bir değişim var. Ben özellikle Kafkas bölgesinde Azerbaycan'ın turizm açısından bir yıldız olacağını düşünüyorum. Özellikle hani biraz önce bahsettiğiniz ziyaret edilen kentler bağlamında biraz tabii Ukrayna ve Rusya savaşının, Gürcistan'daki gerginliklerin etkileri elbette ki Azerbaycan'a yansıyacak. Bunu göz ardı edemeyiz. Ama bu sorunlar çözüldükten sonra ben Azerbaycan'ın sahip olduğu doğal, tarihi zenginlikleriyle, mutfağıyla, Azerbaycan mutfağıyla o bölgenin turizmde bir yıldızı olacağını düşünüyorum. Azerbaycan da yakın gelecekte en çok ziyaret edilecek ülkeler arasında yer alacaktır diye düşünüyorum. Muharrem Bey, teşekkür ederim. Çok sağ olun. Etraflı turizmle bağlı şerhiniz için, stüdyomuza bağlandığınız için bir daha teşekkürler. Ben teşekkür ediyorum.
Qeyd edim ki, studiyamıza birbaşa bağlantıda Ankara'dan Profesör Doktor Muharrem Tunay da turizm üzrə ekspert və eyni zamanda biz onunla birlikdə məhz turizm sahəsindəki dünyada gedən müharibələr, münaqişələr fonunda əsas istiqamətləri müzakirə etdik. Təbii ki, burada eyni zamanda həm qardaş ölkə Türkiyənin, həm də Azərbaycanın turizm potensialına toxunduq. Amma bugünə və bu saat olan informasiyalarımız elə bunlardan ibarət idi. Yenidən görüşmək ümidi ilə bazar ertəsi. Hələlik.